çox danışdınız, çox. Mən sizə dərdinə çarə olarsız deyə dinlədim. Çox danışdınız. Biraz da susun. Biraz da mən danışım. Dərdimi sizlərə bir də anladım. Danışın Azərbaycan. Səmala buğdlar məni dağladı sinəmi şimşəklər məni çağırdı səmala buğdlar məni dağladı sinəmi şimşəklər məni dönüb ucalarda bir qartala mən çıxdım dağlara dağlara Endim dağlardan, döndüm rüzgara, Bəstim dənizlərdən, dənizlərdən, dənizlərdən mən. Döndüm tufana, bir qasırğaya, Dirəndim göylərə, göylərə, göylərə mən. Endim dağlardan, döndüm rüzgara, Bəstim dənizlərdən, dənizlərdən, dənizlərdən. Çırpın, yaralı qartal, çırpın.
Bəlkə səni boğan torları qırıb atasan. Çırpın, yaralı qartal, çırpın. Bəlkə bir gün səmalarda yenidən pərvazlanıb uçasan. Azerbaycaner, ich wohne in Deutschland, aber Deutschland für mich heute Karabach, weil Karabach seit 30 Jahren okkupiert mit armenischen und russischen Wehrdienst. Freiheit für Karabach. Hello, my name is Gurban Mamadov. I was born in Azerbaijan. As a result of Armenian occupation, I'm forced to live in United Kingdom. This country is my Karabakh now. I want my motherland to be freed from Armenian terrorists. Hello, beste mensen. Ik ben Mikael. Ik woon in Netherlands. For me, it was overall Karabakh. Ons wil terug gaan Karabakh. Stop. Armenia terror, Azerbaycan mensen, Azerbaycan lans. İlham Aliyev, alız Azerbaycan mensen ve Turukhan Karabakh. Salam, əsəm vətənlər, dəyərli dostlar, hörmətli xanlar və bəylər, xoş gördük sizə, axşamınız xeyir olsun. Qarabağ bizim gündəli mövzumuz olmalıdır. Qarabağ bizim ürəyimizdən keçən qan kimi hər gün qəlbimizdə, ürəyimizdə olmalıdır. Biz Qarabağ mövzusunu, vətən, namus məsələsini bu hala gətirməyincə bizə lənət olsun, belə deyək. Şükür Allahın böyüklüyünə ki, son vaxtlar baş verən hadisələr, dostlar, olduqca sevindiricidir. Xalqımızın oyanışı, birliyi, həqiqətən də qürur verir, fərəh verir bizə. Hamınızı mən təbrik edirəm və bu işdə əməyi keçən, zəhmət olan hər bir adama təşəkkür edirəm. Çox sağ olun. Bizim bugün, dostlar, mövzumuz tamam başqaydı. Yəqin gördünüz ki, mən efirə biraz qalmış, başlığı mövzunu dəyişdirmişik. Biz Bakılılara, Gəncəlilərə, Lənkəranlara xüsusi bugün səslənmək istəyirdik. Lakin son 3-4 gündə baş verən bəzi hadisələr mənə məcbur edədi ki, indi yeni elan etdiyim bu mövzu ilə bağlı sizlə bir fikir mübadiləsi aparaq. Çünki baş verən hadisələr mənə elə gəlir ki, mənə gəlir, yox, belə doğru ilə belədir. Cəmiyyətimizin əxlaqını pozur, millətin dünya görüşünə çox böyük ziyan vurur.
Əsas mövzumuzda keçməmişdən öncə mən Qurban Bayramı münasibəti ilə mənə təbrik göndərən minlərlə qardaşımıza təşəkkürümü bildirirəm. Çox sağ olun. Hamınızın bayramı mübarək olsun. Allah bu Qurban Bayramını bütün dünya müsəlmanları üçün, bütün insanlıq üçün, bütün bəşəriyyət üçün xeyir bərəkət eləsin. Allahın ruzi bərəkəti, xeyir mərhəməti, rəhmi sizdən əskik olmasın. Lakin dostlar, nəzər alın ki, mənə minlərlə mesaj gəlir, mən fiziki baxımdan hamıya cavab verməyə çatdıra bilmirəm. Cavab vermədim dostlar, bunu diqqətsizlik və hörmətsizlik kimi qəbul eləməyin. Çatdıra bilmirəm, ona görə də buradan hamıya təbriklərə görə çox sağ olun deyirəm, təşəkkür edirəm. Sizin də bayramınız mübarək olsun. Lakin mən kim necə qəbul eləsin, hesab edirəm ki, bir həftə 10 gün bundan qabaq generalını itirən bir millətin nə böyük bayram olursa olsun, bayramları belə təmtərağdan keçirmək haqqı yoxdur. Qurbanlar kəsilməlidir. Bu bizim borcumuzdur. İmkanlı qurban kəsilməlidir. Çünki cəmiyyətdə kasıblar var. Aylarda, illərdə ət yeməyən ailələr var. Onlara yardım edəmək lazımdır. Lakin bayramları biz indiki məqamlərə keçirməliyik ki, uşaq da, böyük də, gənc də, yeniyetmə də, qoca da, xarici insanlar, qonaqlar da istəyəsinlər ki, bugün nəsə bu Azərbaycanlılar bu qurban bayramını keçən ilki kimi ya da 10 il bundan qabaqçı kimi qeyd edəmədilər. Niyə sualını verəndə yadlarına düşdün ki, ermənilər 12 iyulda vəhşicəsinə xəbərdarlıq etmədən, faşistlər kimi, necə ki, 41-ci ildə Hitler Almaniyasını xəbərdarlıq etmədən gecə qaranlıqda sübhə yaxın hücum eləmişdi bu vaxt SSR-yə və başqa xalqlara fərq eləməz. Eləcə də ermənilər faşist kimi heç bir xəbərdarlıq etmədən qəfətən ateş açaraq bizim əsgərlərimizi və zabitlərimizi, o cümlədən də bir general mayorumuzu qətlə yetiriblər. Şəhid edilmişlər. Generalı şəhid olan bir millətin dostlar, istənilən yerə deyirəm bayramı təmtərağdan keçirmək haqqı yoxdur. Mən istəyirəm ki, mənə düz cümrə düşərsəniz, Allah şəhidlərimizə qanı rəhmət eyləsin, kəsilən qurbanları Allah qəbul eyləsin, Allahın ruzi bərəkəti millətimizdən dünya müsəlmanlarından və bütün dünyadan əskik olmasın. Allah xristiyanlığı, müsəlmanlığı bütün insanlara rəhm və mərhəmət eyləsin, ruzi və bərəkət versin. Dünyamıza barış gəlsin, amma əzizən vətənlər, istəyirəm hamınız biləsiniz ki, düşmənlə də barış üçün, dünyamız üçün də barış üçün sən müharibəyə hazır olmalısın. Güclü olmalısın, düşmənə elə zərbə vurmalısın ki, düşmən səninlə ədalətli sülhə getməyə məcbur olsun. Bu günləri mən səhər-səhər Paşinyanın bir müsahibəsini atmışlar uşaqlı, sağ olsun dostlar, mən baxdım ona, Paşinyan, mən həyasadan görmüşdüm, da bu dərəcədə də həyasını görməmişdim. İndi İlham Əliyevlə bizim öz münasibətlərimiz dostlar bir yana, bunu da mən deməyə məcburam. Paşinyan güya İlham Əliyevin ünvanına belə iradlar bildirir o müsahibədə ki, bir Rus jurnalisti gəlibdi İravanda bizim köhnə torpaqlarımızda müsahibə alır o dağadan və müraciət edib eyni zamanda İlham Əliyevə. Müsahibə üçün cavab gözləyir, dediyinə görə jurnalistin. Paşinyan nə deyir orada? Paşinyan deyir ki, mən təhlikdə və publik olaraq, xüsusilə təhlik xüsusilə vurğuluyur, dəfələrlə deyir, İlham Əliyevi başa salmışam, qandırmışam demək istəyir. Başa salmışam ki, zor dilinlə danışmasın, nə bilim, nə inəməsin, onsuz da bacarmazlar, nə inəməzlər belə, güya belə danışır məhrubat verir ki, Azərbaycan zor dili ilə danışır deyə və Tovuz hadisəsində də birinci güya hücum edən Azərbaycan olub belə bir dezinformasiya yayır. Yəni deyirəm, mən İlham Əliyevə bu hakimədə münasibətim hamınıza bəllidir. Bu rejim getməlidir mütləq. Lakin Paşinyan zor dilində güya danışmağı İraq kimi bildirir. Baxmayaraq ki, bundan bizim haqqımız var. Mütləq eləməliyik, bəli, biz zor dilinə danışmalıyıq.
Donuzu kərdidən döyə döyə, çırpa çırpa qovmaq lazımdır. Donuz öz başına çıxan deyil. Eşitmesin de məsələ. Donuzu daradın kötəklə. Donuz bir qan deyil ki. Bu başka məsələdir ama Paşinyan görün nə deyil. İşte dünya işte məlumat verir ki, dezinformasiya yayar ki, sən demək Tovuzdan olan hüzumu Azərbaycan tərəfi başlayıb və bu da İlham Əliyevin boyundan Zor dilinin danışması ile bağlı değil. İlham Əliyev dəfələrlə deyibdir ki, biz zordan razıyıq. Biz Azərbaycan xalqı olarak gözlə bilirik ki, İlham Əliyevin bu ritorikası boş şeydir. Xalqı anlatma, başını piləmək üçün ayrıca alacaq, ne inəcək. Amma Paşinyanı hakimiyyətə gəlib oturandan başlayaraq, Azərbaycan xalqının hissiyyəti ilə oynadığını, ələ saldığını, doladığını, özünün gəl-gəl dediyini hamını görmüşsünüz. Ki torpağı istəyirsinizsə, Paşinyan deyib bunu, gəlin vuruşun. Mən dünyada belə qorxaq millət görməmişəm. Biz xoşbaxtıq ki, qorşumuzda belə bir qorxaq millət var. Bütün bu sözləri deyən Paşinyandır. Və mən buradan bizim vaxtı olan blogerlərimizə müraciət edirəm. Kimin həvəsi varsa, Paşinyanın bu suçlarının hamısını ardıcı yığın. Bir bloqda hazır edin, əvvəl danışdıqları, meydan oxuduqları və indi də cüzək kimi zuldadığını yayana qoyun, dünya görsün ki, bu adam nə də əxlaqsız adamdır. Ən azı erməni xalqı özü görsün ki, onlara başlayıq edən gədənin səviyyəsi nədir? Oğlunu Qarabağda əskərliyə göndərəndə bunu qururla efirdə deyən kim idi? Paşinyan. Gəlib Şuşada rəqs edən kim idi? Paşinyan. Azərbaycan xalqı qorxaq xalqı deyən kim idi? Paşinyan. Qanla alınan torpağı qanla dalmalısız deyən kim idi? Paşinyan. Torpaq almaq istəyirsən, sən gəl hücum elə al deyən kim idi Paşinyan? Döyüşə müharibəyə çağıran kim idi Paşinyan? Meydan oxuyan kim idi Paşinyan? Bugün nam alçalıq eləyən, bütün beynəlxalq normaları pozan kim idi Paşinyan? Bugünlər çıxıb efirə, deyir ki, hücumu birinci bəs Azərbaycan başlayıbdır və Göy İlham Əliyev zor dili ilə danışıb. Əslən vətənlər, dəyərli dostlar, bunu deməklə mən demək istəmirəm ki, biz zor dili ilə danışmamalıyıq. Biz torpağı işğal olunan tərəf kimi mütləq zor dili ilə danışmalıyıq, amma danışmaqla kifayətlənməməliyik. Biz bu zoru tətbiq eləməliyik. Dünya buna necə baxır, baxsın öz işidir. Başa düşün. O şeydə Amerikadakı məktəblə bağlı mən bunu test edirəm ki, aydın olsun da bizim cəmiyyəti xalq, mənim xalqımı anladırlar. İnanın, mənim xalqım uşaq kimi çaşdırmağa çalışırlar. Xalq haqqını istəməsin deyə o haqqın istənilmə forması, rüsulunu, haqqın özünü əvvəl xalqın gözündən salırlar. Metoda baxın, ha. Xalq öz, diqqət həmşi verin, xalq öz haqqını istəməsin deyə. Əvvəl onun istənilmə üsulunun formasını və o haqqın özünü də gözündən salırlar. Bunu ləkəli, alçaq, nə bilim, beynəlxalq hüquqa, mədəniyyətə, sivilizasiya zid bir hərəkət kimi xalqa tanıdırlar. Sonra deyirlər ki, sən bunu istəsən, bana belə olacaqsa istəməm. Nə deməkdir bu? Bu qələm mənimdir. Ya bu qələm sənindir. Sən deyim ki, rahat anlaşılsın. Sənin əlində mən bu qələmi almışam. Mən bilirəm ki, sən istənilən bu qələm məndən ala bilərsən. Sən bunu almayasan, istəməyəsən deyə. Mən deyirəm ki, yo, bu qələmi almaq məsələsində zor tətbiq etmək vəhşilikdir. Baxın, mən zor tədbiq edib almışam, uğurlamışam, sən döyüb almışam, əldən fərq eləməz. Yoldaş da, zəng eləməyim, mən əndi zəkkadır gördüm. Zəng eləməyim, mən elan eləndə zəng eləyərsiniz. Avropadan zəng gəlir. Dostlar, deyirəm ki, mən bunu uğurlayıb almışam, mən səndən döyüb almışam. Hələ mən demirəm, bombalamışam, nə bilim, 30 min sənin vətəndaşını öldürüb almışam. Yığışırıq bütün beynəlxalq aləmdə kələk vururam sənə qarşı, deyirəm ki, bunu sənin zorla almağın mədəniyyətsizlikdir, tərbiyyəsizlikdir. Birazdan keçir deyirəm ki, bunu sən istəməyin də haqsızlıqdır. Sən mədəniyyətsizlikdir, tanığı, beynəlxalq normalarına əmək eləməlisən. Bu mənimkidir. Və bunu mən sənə başlayıb inandırmağa, milyardlarla, milyonlarla pul xərc edirəm. Sənin öz qohum qardaşıva ələ alıram sənin qardaşını, əmoğlunu. Adım bir de koyup GHT, birini koyup partiya, nana. Deyirim, mən sən bunu başarsa, mən bu Peterli qardaşımı, Moskvalı qardaşımı, onu başarsa alın ki siz. Bu onunki deyil, əvvəla. Onunki deyil.
Qandıra bilsəz əla. Yox, qandırmazsanız ki, bu onunki deyil. Onda o başa salın ki, bunu zorla almaq yaxşı hərəkət deyil. Bu mədəniyyətsizdir, bu tərbiyəsizlikdir, bu vəhşilikdir. Fikrim çatırmı? Və onlar da sənin qohum qardaşın da, dostların da mənim puluma görə yalmanırlar, sənə başlayırlar onu inandırmağa, Azərbaycan qeytirləri paydalar kimi. Qol çəkirlər sənə də ki, biz Qarabağımızaq dinc yolla arazıyıq. Fikir verin ha. Və budur, metod budur. İndi həmin Paşinyan Azərbaycan xalqının, yəni sənin qardaşın, bacın, sənin başına dönərəm mən. Sənin bu oyanışını, bu birliyini, bu mübarizə əzmini görüb, sənin bu şəhidli ruhiyyənin yenidən dirçəlməsini görüb təşvişə düşüb. Başlayıblar arayağa düşməyə. Müxtəlif yerlərdən mesajlar gəlir. Dünən bilmiyorum, dedim demədim sizə. Bir jurnalist, gürcü jurnalist, dədəsi gürcü danası ermənidir, müraciət eləyir. Ağlaya-ağlaya, ağlamışsına ki, bəs mənə 10 nəfər kömək lazımdır. Gəlin, gedə duraq. Ermənilər Azərbaycanlıların sərhədində deyək ki, müharibəni dayandırın. Amma adam demir ha, bir vaxt diqqətə bir şey verin. Adam demir ha, ey ermənilər, biz gürcüləri də bu bəliyə salmamaq üçün cəhənnəm olun, çıxın Azərbaycan torpağına. Bunu demir. Deyək, gedək duraq orada, deyək, bizi atmayın. Necə ki, belə bir yanaşma var əslən vətənilər bu qaydada. Ədaləti yox. Məqsədə uyğunluğu güdəcəklər. İqtisadi və siyasi maraqları güdəcəklər. Bu bəşəriyyətdə, bu Qafqazda ədalət olmayacaq, rahatlıq sakit olmayacaq. İlk növbədə istənilən mübahisənin həllində ədalət prinsipi olmalıdır. Ədalət. Başqa yolu yoxdur. Gürcü oradan yerinə rahatsa, Gürcü hesab edir ki, sabah Türkiyənin, Pakistanın və Rusiyanın, bundan sonra bütün Avropa və Amerikanın, bilirsiniz, başa nə hasırahra aparır. Açıq deyin, biləsiniz, mənim başa düşdüyüm, gördüyüm nədir? Çox tezliyinlə, əgər Rusiya ağırlanıb Qafqazdakı oyunlara durdurmasa, əvvəl Türkiyə ilə müharibə başlayacaq, ondan sonra bütün Avropa və Amerika və Çin düşəcəklər Rusiyanın üstünə və Rusiyanın necə lazımdır, böləcəklə parçalayacaqlar. Bunu da Rus xalqı bilsin. Bunu bir eşidənə bilənlər ən az Rus dilində gözəl onlara başa salsınlar ki, sizin rəhbərliyiniz uydurma bu erməni dövləti, nə bilim, Qafqaz siyasəti ilə bağlı bütün Rusiyanı məhvə aparırlar. Bu qaçılmaz, bu gedir bu oyun artıq. Yəni 2 milyon erməninin uydurma xəyallarına uyub Rusiyanı qurban verəcəklər. Bu proses gedir, qurban olma Allaha. Bütün başverənlər hamısı xeyrədir, yenə oyanan bir millətin mükafatıdır, sənin mükafatını da Allah verir. Bəli, burada şəhid də olacaqdır, burada dağıntı ola bilər, hər şey ola bilər. Biz belə alçaq, ləyəqəsiz bir millət kimi yaşamaqdansa, milyonlarla da olsun şəhid verib ləyəqətimizi və şərəfimizi qorumalıyıq. Torpaqdan pay olmaz, qətiyyən. Torpaqdan pay olmaz. Son vaxtlar baş verən hadisələr həmin Amerika ilə bağlı misal dedim, dönən demişəm, sırağa güləmişəm, yenə deyəcəyim sizə. Bizim bəzi həmvətənlərimiz Amerikada, xüsusilə mən görürəm, bəzi roliklər çıxır mənim qabağıma, ciddi cəhdlə subut eləmək istəyirlər ki, o erməni məktəbinin divarlarında yazılanlarda Azərbaycandan əlaqəsi yoxdur. Mən onları başa düşürəm, Amerikanın qanunu var, hətta bizim bir qəhrəman qızımız götürüb bir informasiya agentliyindən zəng edib, onu yəqin baxmışsınız, YouTube-da yayılıbdır ki, niyə siz belə bir məlumat vermişsiniz ki, bunu Azərbaycanlılar edib, təcili təkiz verin, yoxsa mən sizə məhkəmə verərəm, niyə əlinizdə polis raportu yoxdur? O, təbii ki, Amerikan qanunlarına uyğun elədir. Yəni, neçə ki, polis raportu yoxdur, məhkəmə qərarı yoxdur, subut olunmuyubdur ki, bunu eləyən Azərbaycanlılar, sən bu məlumatı verə bilməzsən. Amma, əsən vətənlər, mən sizə deyirəm, onu eləyən Azərbaycanlıdır. Onu eləyən Azərbaycanlı mən alnından öpürəm, bağrıma basıram, kişi adamdır. Bundan da utanma çəkinmək lazım deyil, fəxr eləmək lazımdır ki, Azərbaycanlı gənc girdi ermənin məktəbinə, hininə, onun divarına yazdı ki, Şuşa, Qarabağ, Ağdam Qarabağ və biz intiqam alacaq. Əla gözlə, burada nə var ki? Hə, bunun adı vandalizm qoyub, göbeyirsin adı vandalizmdir. Bizdə bilirsiniz, Azərbaycanda bu vandalizm sözü biraz
öyle diyeyim de size çok çabuk kabul olunur. Alçaldıcı bir hareket kimi. Hatta bizim cinayet məcəlləsində madde de var. Cinayet əməli kimi qiymətləndirilir. Ama Avropada bu vandalizm sözü Azərbaycandakı kimi kabul olunmur sadəcə olarak. Vandalizm, mesela bu Türkiye'nin özünde de, mesela bir divara yazmışsanız bir şey, vandalizm neyse körlamaq mənasındadır. Vandallıq etmək, neyse körlamaq. Yani bir ağabah divara sen birden yazı yazırsan, bu vandallıqdır, bu körlüyorsan buranı. Sənə licenziyan yoxdursa, icazan yoxdursa və bu ağ divarda yazı yazmaq üçün deyilsə, hətta zibilxananın deşişi divarı da olsa, ha, onu yazmaq vandalizm. Mesela Bakıda birisi de bəzi zibilxana divarlarında yazırlar, söz yazırlar, nə, söz yazırlar. Neyli? Bu vandalizmdir, bu vandallıqdır. Ama Avropada bu öyle bir cinayət deyil. Hələ onu gedib kongresin binasına yazdırırlar, əhli olar. Kongresin binasında bir pütüşüsü de belə ki, o canlığa çıxın ya bunun qaşıyanda o Amerikan polisi başa düşsün nəyə qaşıyır. Buraya yazıblar ki, Qarabağ, Ağdam, Şuşa biz Azərbaycan land. Bunu oxusunlar. Çünkü bu Azərbaycan torpaqlarıdır. Qarabağ, Feytin, Bayarmeniyan terörist. Bunu oxusunlar. Ki Qarabağ erməni teröristlerden işgal olunubdur. Bunu nəyə pisdir ki? Ermənilər top atır, tüfəng atır, öldürürlər. Hamile kadınlar öldürürlər, uşaqlar öldürürlər, başlıkları su soyurlar. Bu olur kəhrəmanlıq, bu olur milli azadlıq hərəkatı. Divara məktub yazmaq, bəyəm, söz yazmaq, cinayet yok, qətiyyən. Belə şey vecuz almayın. Yedi bu metoddur. Bak, səndən zordan aldığımı qələmi geri qaytarmamaq üçün. Mən öncə çalışıram ki, bunun sənin olmadığı o, sənə başa salam. Onu nail olmayan da ona, sənə müxtəlif yollarını təqin edirəm ki, bunu mənim əbnən zorun alma, yaxşı hərəkət deyə, bu kişilik deyir, ha, sən gözdə bir mədəni ol, tərbiyəli ol, elə danışıqlar, Minsk qrupuza gətirək, eləyək. Mən bundan istifadə edirəm, da 30 yazıram, pozuram, pul qazanıram bundan mən, başa düşdür məni. Və sənə bunu təqin edin, sən öz qohum qardaşın dostlarındır, sənə getirilən sənə partiyalarındır. Ki, mədəni yə biz. Ayet görür müsən, adam Qarabağa zor, indi həm Paşinyan onu eləyir. Müsahibə verir, deyir ki, İlham Əliyev neçə vaxt deyir ki, mən buranı silahla alacağım. Halbuki İlham biz Azərbaycan xalqı olarak bilir ki, İlham Əliyev Azərbaycan xalqını allatmaq üçün eləyir. Bu baş verən hadisələr var ha. Bunların heç bir İlham Əliyevin ləyaqətinə, şərəfinə adiyyatı yoxdur. İlham Əliyevin Qarabağ alma fikri yoxdur. Bu baş verən müharibə, bu nə bilim, Ermənilərin geri seçilmesi, Türkiye'nin buraya girmesi, Türkiye'nin bunun Azerbaycan hükümetinde heç bir adiyyatı yok dostlar, onu bilin. Bunların bir şeyde iradesi yoktu. İmkanı olsa İlham Əliyev bu dəqiqə Erdoğan da astırar, o Türklerin de bütün koşulların olduğu yerlerin arentrini verir, vurduracaklar. Bunu görəcəksiniz, tanışmayın. Bu müharibədə Türkiye tarafının, mən dünən çoxlu suallar verirdiniz ki, bu barədə fikrinizi bildirin. Bu barədə dostlar, Türkiyə tərəfinin fəal iştirakı başlamamışdan öncə Azərbaycan ordusunun rəhbəri dəyişdirilməlidir mütləq. Mən cuman eləyirəm ki, buradan bizi dinləyən Türkiyəli qardaşlarımız söhbətin nədən getdiyini başa düşəcəklər və Türkiyənin rəsmiləri bunu çatdıracaqlar. Azərbaycan, Ermənistan və Türk dünyası ilə Töy-Türk dünyası ilə Rusiya arasında başlana biləcək potensial müharibə başlamamışdan öncə Azərbaycan ordusunun rəhbərliyi 100% dəyişdirilməlidir. Ən yaxşı olanlar da belə, yenə deyirəm, çəkilməli kənara, çünki son 25 ildə aydın oldu, yaxşı olan olmuyor orada. Yaxşı olan olsaydı, bəzilərin başına atıb çoxdan hələ illərdir məsələn. Yoxsa böyük faciələr yaşar Türk ordusu da, Azərbaycan ordusu da. Çox böyük faciələr. Bilirsiniz ki, Rusiya, Qazaxıstana, Belarusiya, Ukrayna, o cümlədən Azərbaycana qarşı müəyyən planlaşma yolundadır. Rusiyanın idarələrinə başdan itiriblər. Görünür, iqtisadi cəhətdən dövlət xilas edə bilmirlər. Həmişə belədir, dünyada Hitler belə başlamışdı. İqtisadi cəhətdən batan ölkələr həmişə müharibə ilə xalqı xilas etməyə çalışırlar. Mənim gördüyüm budur ki, qorxulu bir ssenari üzrə
prosesdə iştirak edir. Allah eləsin olmasın. Allah eləsin olmasın, amma xalqımız istənilən vəziyyətə hazır olmalıdır. Dostlar, mən sizə bugün Ramiz Mehdi'dən danışacağım əslində baxsaz. Bu giriş söhbətimiz dünəndə mənə verilən suallarla bağlıdır. Əgər səsdə görüntüdə problem yoxdursa, biz başlayaq əsas mövzumuza. Nəzarətçilər yazsın zəhmətumuza, yalnız nəzarətçilər. Ki, səs və görüntüdə problem yoxdursa, biz verilişimizin əsas mövzusuna keçək. Deməli, qardaşlar, məsələ nədir? Bir də onu deyim mən. Bir də onu deyim ki, bu Türkiyənin Azərbaycana yardımı ilə bağlı son vaxtlar çox ciddi cəhdlərin bəzi qüvvələr antitəbata başlayıblar. Mənə də göndəriblər biri ki, nə bilim, Türkiyə filan, Atatürk'ün vaxtında filan şey belə saxdılar, inanın biraz belə saxdılar, dinlədilər. Güya ki, hətta ermənilər də öz rəsmi televiziyalarında, YouTube kanallarında təbata başlayıblar ki, Türkiyə burada şəxsi maraqları var, Türkiyə Azərbaycanı satıb, Bakını satıb, gici danışırlar da beləncə, əzizən vətənlər. Türkiyənin bizim tariximizdə, bilirsiniz, məhzəbçilik əsasında müəyyən qarşıdurmalar olub. O da hamısı Avropa barmağı ilə olub. Türkləri bir-birinə vuruşdurmaqla, Türk dünyasını, müsəlmanları bir-birinə vuruşdurmaqla, müsəlman dünyanı zəiflədiblər, öz bildiyən eləyiblər. Bu, xristiyan ölkələrinin çox böyük qələbəsidir. Təbii ki, deyirəm, siyasətdə uğur əldə eləyiblər, çox böyükdə görüblər. Bu, demək deyək ki, biz elə həmişə belə heyvan kimi özümüzə varmalıyıq. Qətiyyəm. Vəhşilikdir o. Mən Türkiyə ilə, mən İranla, mən niyə müharibə eləməliyəm, başa düşmədim? Niyə? Türkiyə ilə İran əgər qardaşlaşacaqsa, baxın ha, Türkiyə ilə İran dövlət kimi, türklər, bütün müsəlmanlar qardaşlaşacaqsa, inanın mənə, bu tək bizim yox, müsəlman dünyasının yox, bütün dünyanın problemi həll olacaq. Dünya ən azı başa düşəcək ki, belə böyük güclərin toqquşması hamımız, bütün bəşəriyyət üçün təhlükədir. İndiki halda, məsələn, mən şəxsən Rusiyanın özü ilə bağlı, mən istəyirəm mənim mövqeyimi biləsən, çünki bu məsələdə çoxlu suallar verirsiniz. Soruşanlar çoxdur. Görünür, biz bu arada ayrıca bir veriliş hazırlanmalıyıq ki, xalq hərəkatı olaraq, Azərbaycan xalq hərəkatı olaraq, bizim Rusiya gələcəkdə münasibətimiz necə olacaq təşkilat kimi? Mən Mir Mahmud bəylə bu barədə danışıb, ətraflı bir labirsinin növbəti söhbətlərimizi biz buna həsr edək. Çünki Rusiyada 4 milyondan çox bilirsiniz soydaşımız yaşayır. Onların orada malları var, mülkləri var. Bir çox Azərbaycan kökənli bizim qardaşlarımız, Rusiyanın vətəndaşlarıdır. Və Rusiya bizim tarixi vətənimizdir. Rusiya bizim tarixi vətənimizdir. İndi vaxtı ilə müəyyən proseslər uyğun olubdur. Mən şəxsən özüm Qurban Məmmədov olaraq Azərbaycana, Türkiyəyə, Rusiyaya eyni gözdən baxıram. Rusiya da bizim vətənimizdir. Rusiyada da xeyli türk yaşayır, müsəlman yaşayır, tatarı, başqırı, udmuru, nəvlim, hamısı, kalmıqı. Bunlar hamısı bizdən bir köydən, bir qoldan olan insanlardır. Biz niyə bunların qardaş dostu olmamalıyıq ki? Rusiyanı idarə edən 5-10 nəfər deyək ki, xəstə təxəbbül insanı, bu erməni hiləgərləri əlal puluna, qadınları ilə şantaj ediblər. O demək deyək ki, biz Rusiyanın da məhvini sevinməliyik. Qətiyyən, mən hesab edirəm ki, biz Türkiyə ilə qardaş, İran ilə qardaş, Rusiya ilə isə çox yaxın dost olmalıyıq. Qonşu o dost. Biz Qafqazın özünə bir baxın, Dağıstandan mısı kimlərdir ki? Bizim qardaşlarımızdır. Türk, Ləzgi, Avar hamısı bir yerdə. Bir ailə kimi yaşayırıq. Bizim ortaq bölünməli işləyimiz yoxdur, qətiyyən. Sadəcə olaraq Rusiya bu günləri düşüb elə adamların əlinə ki, Ermənistan kimi, dövlət xalq düzgün idarə olunmur. Erməni xalqı günlərin bir günü ayrılıb başa düşəndə ki, onların öz ziyalıları və onların ziyalıların satıldığı xarici qüvvələr necə böyük bir fəlakətə, faciəyə sürüklüyüblər, özləri onlardan intiqam alacaqlar. Və mən burada ermənilərdən soruşuram, Ermənistanda yaşayan ermənilərdən.
Qarabağda yaşayan ermənilərdən, Azərbaycan vətəndaşlarından. Kişilər, siz soruşmadınız, siz bu Kaliforniya yaşayan ermənilər ki, bu Ermənistanı belə çox sevirsiniz sizə, Qarabağı belə çox sevirsiniz sizə, nə yaxşı ki, burada yaşamışsınız? Gən yaşayın da bəs. Fransa'da, Amerika'da, nə bilim, Siriyada, Kiev'de yaşayırsınız. Yaxsı nə böyrək kimi üzürsünüz. Xaricdən də göndərilən yanından, o it payından, tura payından sıravı bədbaxt erməni qızışdırırlar. Böyük Ermənistan xülyası. Nəyə bu Ermənistan doğurduğunda belə böyük olub. Doğrudan sizə belə bir xəyalınız varsa, bəs gəlin yaşayın Ermənistanda, İrəvanda. Adam çatmır. Bu günləri Ermənistan ərazisini məhsullaşdırmağa erməni xalqının fiziki baxımından sayı çatmır. Bəs eləmirlər. Bu ermənin də ait bax lazım. Nə bu yazıq deyirəm, bədbaxtdır bu erməni. Bu erməni rəsmən öz ziyalıları və öz də bu ziyalıların çoxu beynəlxalq mərkəzlərə satırıb deyə sıravi ermənidən istifadə edirlər bir silah kimi. Bədbaxt ediblər. Mən bir dəfə demişəm, indi tapsam arxivimə uşaqlara demişəm araşdırsınlar. Sizə göstərəcəyəm mən. 95-ci ilin mart-aprel ayında biz Amerika gedəndə bilmədim, Washington'da ya New York'da şeydən keçirdi. Turindən keçəndə hava limanında məndə də video kamera var. Çəkirəm gördüyüm hər şeyi yadigar üçün. Elə əlimdə kamera belə işləyə-işləyə şeydən keçirəm o nəzarət keçidindən. Danışırıq da türk dilində öz aramızda. Birdən o nəzarətçi mənə qayıdasan ki Azərbaycanlısan sən. Kameranı sən kim demişsin, ben Azərbaycan, siz kimsiniz? Dedim, ben erməniyəm, ben Bakı ermənisiyəm. Vicdanımın da olsun, orada o Bakı ermənisi, ermənilərin ünvanına, adın səhidi, Aqəmiyeva Balayan, olan ünvanında elə bir ədəb söyüşlər söyledi ki, Azərbaycan dilində, türk dilində. Mən utandım, yəqin hamı eşitdi bütün aeroport. Ki bizi gidərgin saldılar, neynədilər, gün kimi yaşayırdıq, imkan vermədilər. Dedim, bəs sən niyə getməmişsən İrəvana? Söyüdü bütün erməniləri ki, ne eləmir İrəvanı? Mənim üçün bura lazım. Mənim vətənim Azərbaycan, Bakıda yaşayırdım da mülkü kimi. Niyə mən beləncə didəgin düşünməliyim ora bura? Elə erməni də var. Mən erməni anası tanıyır, qadını tanıyıram ki, türk ərindən doğduğu uşağı götürüb dişinə Ermənistana getməyib. Qarabağa getməyib. Erməni lənətliyə uşağını Azərbaycan dövləti üçün təbili böyüdüb. Bugün də mən tanıyıram məzlərini. Eləsi var, İslamı qəbul edib, namaz qılır, kişinin oğlu. Erməni qadınıdır, amma başa düşürdü ki, onun milləti səhv olur. Nə olsun ki, ermənidir? Nə dəxli var? Belələri var, az da olsa var. Ona görə də dostlar, mən təbliğatda da istəyirəm, bəzi şeyləri nəzərə alasınız. Bizə hamı baxır və bizim indi, belə, necə deyək, o vaxt tarixi bir sütuha sorub, SDR'nin vaxtında bizim bir çox adamlarımız erməni qadınına ailə qurublar. Deyir, biz onları neyin əməli deyirsiniz? Bəzi də mən təbliğatı aparanlara baxıram, sonra yanlış hesab edirəm. Kökündən yanlış hesab edirəm. Əgər hər hansı erməni qadını bir türkdən ailə qurubsa, uşağını Azərbaycanda doğub, Azərbaycanın qanunlarına, Azərbaycanın süverenliyinə və müstəqilliyinə, onun tarixinə və bu gününə hörmət hissi ilə tərbiyə eləyibsə, sağ olsun erməni qadını, sağ olsun o ailəni. Biz ona da sahib çıxmalıyıq. Yoxsa bu erməni deyə, əslən vətənilər, milliyyətinə görə heç kəs təqib oluna bilməz. Biz Azərbaycan xalqının və dövlətinin maraqlarına, suverenliyinə, ərazi toxulmazlığına qəst eləyən ermənini özümüzə düşmən sayırıq. Əli silahlı erməni məhv edirin mənədir. Əli silahsız erməni mənim dövlətimi qaç çıxmayan, mənim qanunlarımı əməl edən sevən erməni sənə vətəndaşındır. Buyursun yaşasın. Biz məsələyə belə yanaşmalıyıq. Dostlar, məsələ ondadır ki, bizdə bu ictimai, belə deyim də, şuurun pozulmasında müstəxna rolu oynayan adamlardan biri Ramiz Mehdiyev. Bu günlərdə elə böyük bir ləyaqətsizlik, 82 yaşlı adama yaraşmayan hərəkətlər edib ki, mən bu barədə danışmağı zərur bilirəm. Onu da deyim ki, son vaxtlar görürsünüz, mən çox qonaq dəvət eləmirəm efirə. Onun da səbəbi var, dostlar.
Ölkədə vəziyyət bilirsiniz, Azərbaycanın vəziyyəti necədir. Mən bəzi adamları üzə salıb həyatın tərk etmək istəmirəm. Amma könüllü olaraq kim hansı mövzu danışmaq istəsə, istədiyi vaxt zəng edib, Skype ilə görüntülü qoşula bilər, öz sözünü deyə bilər bizim efirdən. O cümlədən də bugün Ramiz Mehdiyevin haqqında. Dostlar, 82 yaşlı yaltaqlıq, qorxaqlıq və ləyəqəsizlik nümunəsi də bugün mövzumuz. Ramiz Mehdiyev. 82 yaşlı yaltaqlıq, qorxaqlıq və ləyaqəsizlik nümunəsi. Bugün biz Ramiz Mehdiyevin 3 keyfiyyətini sizə təqdim edəcəyik. Bu arada da indi danışmaq istəyənlər olsa zəng edib, sonra danışarsınız. Niyə mən bu məsələni bugün gündəliyə çatmağı zəruri bildim? Çünki son vaxtlar baş verən hadisələr bizim milli əxlaqımızın, dünya görüşümüzün, ictimai rəyin korlanmasına xidmət edir. Mən bundan çox narahatam. Bilirsiniz, uşaqlar, insan körpəliyindən, uşaqlığından, gəncliyindən xeyirlə şərin fərqini bilməlidir. Əyri ilə düzün, ağla qaranın fərqini bilməlidir. Ola bilməz ki, bir xalq öz qəhrəmanına da hörmət edəsin. Öz düşmənə də hörmət edəsin. Belə şey ola bilməz. Ramiz Mehdiyev bu günlərdə bir açıqlama verib. Bu açıqlamada mən mətnini sizə təqdim edə bilmirəm. Yoldaşlar, əgər kimin əlinin altında olsa, mənə WhatsApp-a atarsınız, mən onu yenidirib təqdim edərəm. Orada bəzi tezislər var. O tezisləri mən o qədər ziyanı gördüm ki, cəmiyyətimiz üçün. İstədim bu barədə bugün sizdən bir yerdə danışaq, müzakirə edək. 82 yaşlı bir adam, onun haqqında Fəzail Ağamaliyev, Eldar Namazov, Sərdar Cəlaloğlu və Musa, deyəsən kimdir o, Musayev idi kimdir, Maksim Musayev, deyəsən kimdirsə, müəyyən çıxışlar, tənqidi fikirlər səsləndirəndən sonra və bir çox saytlar, qəzetlər, blogerlər də bu prosesə qoşulandan sonra görünür, Ramiz Mehdiyev belə hesab eləyibdir ki, mütləq buna bir reaksiya verməlidir, buna cavab verməlidir və çalışıb ki, cavab versin. Cavabı da nə olubdur? Bu həmin Ramiz Mehdiyevdir. Mən bugünə də açıq etiraf edilmişsə ki, Ramiz Mehdiyevin haqqında heç bir vaxt maraqlanmamışam. Tərcüm ihali ilə, şəxsiyyəti ilə, kimdir, nəçidir. Amma bu hadisələrdən sonra məcbur qaldım. İstədim bir araşdıram, görəm kimdir bu Ramiz Mehdiyev. Və dəhşətə gəldim, dostlar. Bilirsiniz, niyə dəhşətə gəldim? Azərbaycanın görkəmli şəxsiyyətləri adlı bir seriya var. Azərbaycan Milli Kitabxanası bu işdən məşğuldur. Milyonlarla pul ayrılır bu iş üçün. Güya sən demə, bu Ramiz Mehdiyev Azərbaycanın görkəmli şəxsiyyəti imiş. Bunun da haqqında bibliografiya hazırlayıblar. Heç alimmişə cəlb olunub. Siz məsələn Heydər Əliyevin bibliografiyasına girib baxsanız internetdə. Dəhşətə gələrsiniz ki, ay, bu qədər işi görmək üçün bu nəyə lazımdır, bu adam kimdir ki, yəni? Bu doğrudan mı layiqdir bu işi xərcin çəkilməsinə? Milyonlarla pul ayırıblar, milyonlarla. Alimlər, akademilə yığışıblar. Heydər Əliyevə olmayan kişilik, şəxsiyyət, bibliografiya, biografiya yaradıblar. Eləcə də bu Ramiz Mehdiyev. Dostlar, Ramiz Mehdiyev, İndi mən sizə təqdim edəcəm bunun bir-bir tərcümə halını. Özdə 3 dildə hazırlayıblar bunu. Azərbaycan, Rus, İngiliz. Sanki bu adamlar elə böyük bir tarix görüblər ki, Azərbaycan üçün. Nadir Şahın haqqında bibliografiya yoxdur. Şah İsmayın haqqında yoxdur. Əslən vətənilə. Amma Ramiz Mehdiyevindən Heydəyevin haqqında var. Ramiz Mehdiyev yazıb da o
bəyanatında ki, o İlham Əliyevə sədaqətlə qulluq eləyibdi. Və onun haqqında yazılanlar həqiqət əks etdirmir. Və o daha yüksək qiymət verir. İlham Əliyev onu işdən azad edərkən dediyi bir söz olub, cümlə olubdu. Ki ölkəmizin, deməli burada deyən görürüm, atla deyəsin mənə, ölkəmizin uğurlu və hər tərəfli inkişafında sizin çox böyük və danılmaz rolunuz var. Siz həmişə dövlətçiliyi hər şeydən üstün tutmuşsunuz. Bu sözü deyib sən demə İlham Əliyev, Ramiz Mehdiyevə. O xan və dehqan əsəridir, hansıdır o? Deyir, ağa mənə danışdı deyir, nə dedi sənə? Dedi ki, ey it, çıx yoldan, nə baxırsan donuz kimi yoldan. Mən 82 yaşlı özünü akademik adlandıran bir adamın bu qədər ləhəqəsiz olduğunu açıq deyim, təsəvvür eləmirdim və ağıma gətirməzdim. Dostlar, mən hüquqşünasam, bu baş verən hadisələrə həndə bir hüquqşünas kimi yanaşıram. Ona görə çox narahatam. Məsələn, söhbətin nədən getdiyini bilməyiniz üçün istəyirəm konkret faktla danışam. Namiq Abbasov, sizə mən göstərmişəm, sən demə 98-ci ildə mən həbs olunanda Azərbaycan parlamentində deyib ki, Qurban Məmmədov Rusiyanın agenti olub. Deyib, bizim əlimizdə möhtəbər faktlar var. Mən onu təqdim eləmişəm. Təsəvvür edin ki, mən 2003-cü ildə həbsdən çıxıram. Bunu bilirəm ki, Namiq Abbasov mənim haqqında belə bir şey deyib. Onun məhkəmində vermirəm. Onun əleyhinə bir mövqədə qurmuram otarığa. Özümü müdafiə eləmirəm. Hətta yeri gələndə ondan salamlaşıram da. Bir məclisdə bir süfrə bölüşürük, neynirik. Xalq, gənclik bizi bəzən bir məclisdə görür. Namiq Abbasov və mən. Sizcə bu görüntülər, bu dediyim vəziyyət, bir gəncin, gənc lazım deyil, sizin şəxsən özünüzün dünya görüşlü adamsınız, aranızda mütəxəssislər var, yaşlı nəsli var, cavanı var, orta yaşlısı var. Sizə necə təsir edirlər? Siz qanun, hüquq, kişilik, ləyaqət, mənlik, ədalət haqqında hansı təsəvvürlərə düşərsiniz bu münasibətlər görəndə? Kim deyə bildin mi? Bir adam illə bir sənə söyür, təhqir edib, sənə böhtən atıb, sən də bunu eşitmirsən, bilirsən. Sən heç bir tədbir görmürsən. Elə belə, heç nə olmamış kimi davam edirsən. Sizcə belə bir, belə münasibətlərin olduğu cəmiyyətdə gənclik necə formalaşar? Milli düşüncə, İctimai rəy sağlam ola bilərmi? Mən bugün bundan danışmaq istəyirəm. Fəzail Ağamaliyev deputatdır. Təyin olunan da olsa olmasa da deputatdır. Adam mandat var cibində. Özdə işlədiyimə görə hələ Qurban Bayramı münasibəti ilə 549 manatda bunlara pul ayırıb, bilməm nə dərcə düzdür, yalandır. Mən bugün belə məlumat eşitdim. Valla, nə deyim mən? Sən o hadisi düzdürsə, deputatlara 549 manat pul ayırıblar Qurban Bayramına görə. Azərbaycan xalqı gərək bugün tezdən çıxardı işəyə. Maskasız, zatsız. Hücum edib darmadağın dağdadır parlamenti. Və o İlham Əliyevi tikə-tikə doğruyadı ki, binamız ol binamız. Sən dəlisən sən, xəttəsən sən, necə anı? 3-4 min maaş pul verirsən bunlara. Bunlar heç kəsdir, bunlar seçən olmayıbdır. Bunu təyin eləmirsən, bir gör xalqa, dövlətə münasibət necədir? Mən bunu eşitləndə bilmirəm nədir, doğrudur yoxsa yox. Dəqiq bilmirəm, öyrənə bilməmişəm mən onu ki, doğrudan bu parlamentdə belə bir qərar qəbul olunur ki, Qurban Bayramı münasibəti ilə 549 manat bunların əməkinə pul ayrılsın. Adama deyərlərə filan filan, 190 manatı bu yetim millətə vermirsiniz. Qurban bayramına görə bu deputata nə pul verməlisən? Əgər Qurban bayramına görə adamlara pul verilməlisə, özü o boyda pul. O verilməlidir hamıya. Niyə bu deputat deyilən bu binamuslara verilməlidir?
O deputatların arasında bir tane kişi var, bir tane namuslu kadın kişi var, yok. Hamımız binamız alçak adamlar da olub, istisnas olarak. Bunda deyirəm, burada kimsə incimesin. Xalqın seçmədiyi bir yerdə oturmaq, xalqın seçmədiyi, xalqın vermədiyi mandatı gedib ilhamdan almaq, nə deyim mən, nə söhüşdürüm mən, bura düşmədim. Nə deməliyəm mən? Siz deyin, kimdir bu adamlar? İndi mən bəzi sözləri dözə bilməmi işlədirəm, özümə də sonra pis olur. Gedirəm evdə, yoldaşım mənə irət bildirir, oğlum mənə irət bildirir, nə bilim, dostlarım mənə irət bildirir. Qardaşım, mən nə deyim bunlar, ama kimdir bu adamlar? İndi bu adam nədir, cəhənnəm olsun. Bu Fəzail Ağamalı yendirir, mənim simamda şəxsiyyəsinin alçağın biridir. Kim nə deyirsin? Bu adam ləqəsiz adamdır. Çünki xalqdan mandat almayıbdır. Təyin olunur və robot kimi idarə olunur. Şəxsiyyətsiz biridir. Bu şəxsiyyətsiz adam ikinci bir şəxsiyyətsizə, 82 yaşlı şəxsiyyətsizə bir irad bildirib. Özdə çox ciddi iradlar bildirib. Adamı dövlət siyasətini sabotajda iddiam edib. Adamı faktik olaraq vətənə, dövlətə xəyanətdə iddiam edib. Eldar Namazov ondan da uzağa gedib. Ramiz Mehdiyevi FETÖ kimi terrorbaşı elan edib. Sərdar Zararoğlu daha da uzağa gedib, bu adamı atıq şəkildə Rusiyanın agenti elan edib. Demiyiblər. İndi mən sizə soruşuram. Sən mənə deyirsən, mən vətən xainiyim. Mən sənə deyirəm. Mən sənə deyirəm, sən vətən xainisən. Sən terrorbaşısan. Sən Rusiyanın agentisən. Sən nə bilim, mənim ölkəmin başda qədən bütün müsibətlərin memarısan, sən neyin etsin mənə görsən, neyin etsin? Çox istəyirəm ki, mənim xalqım burada, bu yerdə hər öz münasibətini bildirsin. Çox xahiş edirəm mən sizdən. Sən neyin edirsən, neyin etməlisən? Bunu bilirsən yoxsa yox, bir insan olaraq. Bilirsiniz əni? Ramiz Mehdiyev bu hücumları görür, bu hücumları başa düşür ki, hardan idarə olunur, bunun qarşısı alınmasa, bu hara aparıb çıxaracaq. Birinci mesajı belə olur ki, mən Heydər ilə qulluq eləmişəm, deməyindən belə çıxır ki, güya sən demə hansısa uğurlar uğurubsuz Heydər ilə vaxtında, o uğurların müəlliflərindən biri də Ramiz Mehdiyevdir. Bunu belə deməkdir. İkincisi, o bəyanatında demək istəyir ki, məni çıxadıbsan deyə indi müəyyən problemlər var. Üçüncüsü, dostlar, çox maraqlı bir şey var. Burada deyə bilərsinizmi, İlham Əliyev kimi düşməni elan elədi o günləri çıxışında ki, onlar ermənindən də pis düşməndirlər. Adı ilə, soyadı ilə, nə bilim, təşkilatla kimi düşməni elan elədi? Deyə bilərsiniz? Xarş edirəm, yazın, yazıma düşdüm mənim. Bu da bəli, yazırsınız ki, subut eləmələm ki, yalandır. Bəli, bəli, mənə əsrin haqqızda elə bir şeylə deyirəmsə, siz mənim bu təbiri məsul məhkəməyə, məhkəmə ilə subut eləməlisiniz. Mən subut elə bilməsəm, mütləq mənə tutturmalısınız. Mən çünki sizə ağır cinayətdə böhtən atmışam. Siz mənə cəzalandırmalısınız. Görsəz ki, o ölkədə qayda qanun yoxdur. Məhkəmə eləmir, siz gərək mənə şəxsi belə deyə də lohtlanır, razvoka aparıb, başıma güllərini vurasınız. Gəli, filan filan, dolamırsan mənə. Axı cipini, şəxsən Əli Kərimlini düşmən elan elədi da, düzdürmü? İlham Əliyev açıq deyə bunu. Axı cip deyəndə o həmişə ancaq axı cipi Əli Kərimini tut nəzərdə. Gəb, Əli Kərim nəsə böyük bir tərkiyə adıb buna. Onu düşmən elan edir. Əvvəla onu deyim ki, xalqın gözü qabağında baş verir bu hadisələr və bəzi adamlar da özlərini elə bir gönü qanlığa qoyublar, gör ki, anlamırlar, qanlılar başa düşmürlər. Mən sizə soruşuram, son 27 ildə Əli Kərimisi də, nə bilim, İsa Qəmbəri də, İlqarı da, kim olur olsun, pənaşı, hamımızı və bütün müxalifət bir yerdə götürülməklə bu hakimiyyətə bir dənə təhlükə yaradıb, real təhlükə olub indiyə qədər.
Olubsa yazın ki, plan vaxtı, bəli, real təhlükə var idi, hakimiyyəti dəyişdirəcəydilər, nəsə Amerika'ya da kömək elədi. Dostlar, mən bu siyasətin mətbəxində içindəyəm bu, müxalifətin siyasətinin. Bugünə qədər Azərbaycan müxalifəti bütövlükdə və ayrılıqda bir dəfə də olsun bu hakimiyyətə nəinki təhlükə yaratmayıblar, tam əksinə bu hakimiyyətin üzərinə gələn ən böyük təhlükələri o ildən ötürüdü kimi, dalğa qıran kimi həmişə Azərbaycan müxalifəti uzaqlaşdırıb bu hakimiyyətdən. İndi soruşa bilərsiniz ki, bəs nə baş verir baxı, birdən-birə bu İlham Əliyev nəyə görə bu AXCP-dən təhlükəlindən əl çəkmir? Nə məsələdir belə? Dostlar, artıq hamıya bəllidir ki, bu qüvvəni uzun müddət Ələsanov və Ramiz Mehdiyev idarə edibdir. Onların tapşığı ilə müxalifət durub, oturub, miting elə eləmə, onu deyib, bunu deyib. Diqqət araşdırsaq, görəcəksiniz. Deməli, hakimiyyətdə olduğu dövrdə Ramiz Mehdiyev o icazəli, icazəsiz mitinglər olurdu. Onu təşkil edənə bilirdilər ki, dəqiq, hakimiyyət hara qədər neyinə bilir. 2-3 dənə öz ətrafında qurban verirdilər, çünki o, onlar real müxarifəslərdir. Amma qurban Məmmədov kimi, o vaxtı, mənim talim qəlbədir. Mən 90-cı ildə həbs olunmuşam, vəkilər. Baxın, 1990-cı ilin iyunun 12-dən həbs olunmuşam mən. Mən AXC məclisin üzvüyəm. O vaxt, Azərbaycan Xalq Cəbhəsi məclisin üzvüyəm. Böyük bir regiondan lideriyəm, gedirəm bütün rayondan hər yerə gedirəm, mərkəzdən hər gün işləyirəm, əlaqədəyəm, mənə tuturlar. Nədədir mən cəhbəsiyəm o vaxt, 90-cı ilin iyunun 12-sində. Xalq cəhbəsinin başqa bir üzvünü qoyurlar, parlı bir sədrin mavini, Təmirlan Qarayı. Bir başqası o deputat, Arif Aziz. Mən bədvaxtda başımızı almışam aşağı, ya belə olmalıdır, belə olmalıdır, vəsir, gedirəm. Mən çağırırlar Sabirəbətdə QQB-yə ki, ya kişi, 5 dənə burada deputat yeri var o vaxt Ali Səvədə. Biri sən, sakit o çıxı rayondan, get gözlə, manda sən versinlər. Amma eləmə bu şeyləri, saat döbünün nə dağışlar, necəndə? Burada 5-6 dənə o vaxt yeri var, Sabirəbətdə bilirlər, hamımız bizimkidir. Mən işləyirəm axı, mən bilirəm ki, bu təbliğatla, bu təşkilatçılığı mən aparım orada, orada xalq ancaq bizim namizətlərə səs verəcək. Deyirəm, yox, istəmirəm və məni tuturlar onun ikisində. Amma başqa cəhbəsilərə mandat verirlər. Sonra o, həmin o adamlar o mandat alanlar o vaxtı. Sonra maraq demiş şeylər. Sonra uzun müddət haqq gəldilər vəzifəyə, devrilirlər. Yenə o qüvvələrində də bir yerdədirlər. Tərəsüyən kimi görürsünüz. Çünki devrilib, sonra buna mandat verirlər. Dünya tarixində beləcək yoxdur ki, devirən qüvvə sonradan devirənlə əməkdaşlıq edəsin. Belə bir şey tarix olmuyor. Olmayacaqdır. Diqqətli olmuş şeylərə, xalq, qardaş bacılarım, bu şeyləri bilin, araşdan görə nə baş verir bu ölkədə? Nəsə, mən məclisin üzvüyəm, mənə həbs edirlər, AXC-nin məclisin başqa bir üzvünü Təmirdan Qarayev edirlər, parlament sədrinin mavini. Sonra o gəlir mənim köyə cinayət işimlə bağlı gedir, elan verir ki, qurbanı düz tutublar. Nə demək istəyirəm? Yəni, bu gündə o bəzi Ramiz Mehdiyevin müxalifəti ki var, Əli Kəmliyin simasında, Cəmil Əsənli, indi qatıb Amerika, o qayıdırca Azərbaycana. Onun Xozeyni işdən çıxıb deyə, Cəmil qəşə bildi ki, gecdəyə zamanmış ona da həbs olunacaq bunlar. Və niyə həbs olunacaq və niyə təqib olunurlar? İllam Əliyev axı bunları özü işlədib gözünə. Amma Ramizin əli ilə bunu eləyiblər deyə, Ramiz Mehdiyev və Əl-Əsənov cütlüyü Azərbaycanın bu müxalifətinin bu hissəsini özəlləşdirmişdir. İndi İlham, ya görünür, İlham özü qanır bunu, ya da başa sağlar ki, baxma ki, indi bu qoza ki, oturub o da Elmir Akademiyasında, günlərin bir günü yenə buradan istifadə edə bilərlər. Necə ki, 19 oktyabr 2019-cu ildə Ramiz Mehdiyev işdən azad olunandan 2-3 gün sonra da yadıca gəlir, ərlə verir, üçlü bir əsası belə-belə bərk-bərk ərlədi bu formada, Əli Kərimli, Tovik Yağur bir də yanında bir uşaq. Belə gedirlər, azata qışqırırlar. Halbuki o günə qədər heç bir vaxt Əli Kərimli o formada mitingə getməyib. Bu, bir reallıqdır. Nəsə, indi İlham Əliyev bu düşman adlandırıb.
Ne deyir Ramiz Mehdiyev? Ramiz Mehdiyev oradan ultimatum verir. Deyir ki, ölkə daxilində düşmən axtarmaq siyasətinə son qoy. Qorumaq istəyir. O da oradan mesaj verir adı. İstəyirsiniz, mən istifa verim. Yəni, oyun bitirmək istəyirsinizsə, mən oyun bitirməyə hazıram. Ay, yazıq mənim cəhbəsi qardaşlarım. Ay, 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 ay. Ay, ay, ay. Mən isə yazıqım deyə, valla. Neçə, mənim birinci özümə yazıqım gəlir ki, mən 2018-ci ilin aprel ayında oranı tərk edənə qədər, düz hələ bura gələndən sonra da may ayına qədər inanırdım ki, Azərbaycanda yox kimsə real müxalifətdir bu adamlar. İnanırdım mən. İndi həmin oyun gedir. Artıq Ramiz Mehdiyev başa düşür ki, bu İlham deyəsən bunun müxalifətdəki adamlarını vura bilər və bunlar da danışa bilərlər. Açarlar hər şeyi. Deyərlər ki, nə əlaqəli olub, kim kimlə nə alıb, nə veribdir. Böyük bir çətən ustacılar. İndi Ramiz Mehdiyev ultimatum verir. Amma əslən vətənlər 82 yaşlı bir adamın belə yaltaqlanması açığı deyim, bir Azərbaycanlı kimi mənim ürəyimi ağrıtdı, incitdi. Sən dövlət xadimi olasın, güya. Baxın ha, mən istəyirəm bunu səs atdırım. Demək ki, kimdir Ramiz Mehdiyev? Bu adamın 82 yaşı var. Bu 1938-ci ildə doğulub. Bir də Bakılılar, gözünüz aydın olsun, sizə bir sual verəcəyəm. Deyə bilərsiniz, adamın haralı olduğu nəyə məyənə, adam haraldır. Deyə bilərsinizmi? Baxın, mənim haralı olduğum nəyə məyənəşir? Sən qardaş harasın Peterdən? Narlistəmə baxırsınız, harasın sən? Bunu necə bilim, sən harasın? Xahiş edirəm, yazın görürüm, adamın harar olduğu nə ilə mənəşdirmiyorlar, mənim Bakılılara müjdəm var. Dostlar, ləhçəsi ilə, yox, ləhçəsi ilə niyə ki, adam gəlir, doğum yeri ilə, Kərim Dağlı yazdı, xanım Dağlı, doğum yeri ilə, harada doğumuz azı. Dostlar, mənim özüm üçün düzü çox belə gözlənilməz oldu. Gəlin görə, Ramiz Mehdiyev haraldı. Çox maraqlıdır. Mən bunu işləmə bilirəm. Bir baxın, deməli, milyonlarla pul qoyublar. Akademik Ramiz Mehdiyev. Görülüb, akademikdir. 82 yaşı var. Bu tülkü, görün özü necə vardır. Qorxuya düşüb, 82 yaşında bədbaxt oğlu. Milyardlar yığıb, kəm çəkib bütün ömrü boyu. İndi məsələ göstərdim kim onu bu adamın tərcümə halını. Adam qorxuyordu ki, tez yazdı ki, mən qulluq eləmişəm Heydərə və sədaqətlə, İlhama da qulluq eləmək hazıram. Sədaqətli məsələ, öl yerə gir. Baxın, mən əsr vətənlər, bu bəyanat ki var, niyə mən buna bu gündən belə vaxt ayırıram? Yenə deyirəm, bu hərəkət mənim millətimin, gəncliyimin əxlaqımı pozur. Mən bunu imkan vermərəm. Təsəvvür edin ki, mən Qurban Məmmədov, 2 il çıxmışam sizin qabağınıza. Yeki-yeki danışıram, materiyadan danışıram, yüksək materiyadan. Azadlıq, təşkilatçılıq, belə, müstəqillik, nə? Mafiya belə gəldi, korruptora getdi. Gündən bir günə mənə bir təhlükə yaranır. Özümə, arvadıma, uşağıma başlayıram miyoldamağa, yaltaqlanmağa. Siz nə deyək, deyək, filan-filan. Sən ki, belə nakiş adam olacaqdın, sən ki, sınacaqdın, nə qopanmışdın ortalığa? Fikim zaten nə demək istəyirəm? Qardaşlar, bizim hamımız bir siyasi proses xüsusilə addım atanda mütləq nəzərə almalıyıq ki, bunun nələri var, nələri var. Ölüm var, itim var, döyülmə var, söylülmə var, şantajı var, nə bilim, təkrar olmağı var. O aldı biz neyəcəyik? Dözə bilmirsən işgəncəyə, özü öldürməlisən, mütləq, başqa aracın yoxdur, yenəsən şəhidsən. Əgər sən düşmənin sənə verildiyi əzaba dözə bilmirsən fiziki cəhətdən. Vətənli və ya da kimisə satmaq təhlükən var, qorxursan ki, sata bilərsən, dözənməsən insansın, da ola bilər belə bir şey olsun. Özünü öldürmələsən. Gering var idi, Hitlerin aviyat satası, Gering. Bir istəniz olub o. O vaxtı Nürnberg məhkəməsində qərar vermişlər ki, asılsın bunlar.
Deyib yox, mən zabit kimi ölmək istəyirəm, mən asmayım. Deyib deyək, öyle şey yoxdur. Bu adam türməyə girəndə özüyle deyirsən, üç yerdə zəhər keçirib. İkisini tapıblar, biri qalıb. Mən onun haqqında o kitabda oxumuşam, orada belə yazırdı. Orada da demək, gözün dirik belə deşikdən nəzarətçi hər saniyəni jurnalaş deyirlər. Hər saniyəni filan saat filan deyirlər, filan saniyədə sağ böyür üstə uzandı. Deməli, şey əlindədir, zəhər əlindədir. Deyir, sağ böyür üstə uzandı. Sonra deyir, fırlanıb sol böyür üstə uzananda sağ əl ağzının üstümü çəkdə apardı, döndü belə yenə, əlin saldı yanına. Birdən əsnədə tutdu, öldü. Deməli, zəhəri elə udubdu ki, bilir ki, izləyirlər, gəlib mani ola bilməsinlər. Niyə? Çünki zabit şərəfi var. Deyir, xeyli, mən, yəni deyir, güllərliydi o. Deyir, mən asım, mənə güllərliyin. Gerildi. Səhv edəmimiz odur. İndi, qardaşım, Ramiz Mehdiyev səviyyəli bir adam. Adam güya akademik olur, prezident apadığın rəhbər olur, bu qədər mafiyanın başçısı olur. Bu tülkü kimi öz aparında, baxın dostlar, tülkü kimi. Bu sözün əsr mənim tülküdür bu adam. Deməli, pul qazanmaq üçün, yarınmaq üçün hər cildə gidən alçağım birdir bu adam. Bu adam mən Azərbaycanda, Fuad Ələskərovun bir yerdə, birləşib mənə vəkil işləmə qoymadılar. Mənim ailəmi acıdan öldürmək istədilər. Məni sındırmaq istədilər, məni öz günlərinə salmaq istədilər. Qurban olum Allaha, görün indi bu Ramiz Mehdiyevi Allah nə qədər salıb. Əsil tülkü, fikir verin. Deməli, əsl vətənlər, bu adamın bibliografiyasını sizə təqdim edəcəm mən. Tərtibçi müəllif Kərim Tahirov, Axundov adına Azərbaycan Milli Kitabxanasının direktoru, əməkdar mədəniyyət işçisi professor. Dostlar, Qarabağ problemi niyə bu günə də həll olunmur? Niyə biz bu vəziyyətdə? Niyə dünya bizi tanımır və qəbul eləmirdi bu günə qədər? Səbəbi mən sizə göstərirəm. Bu Qarabağ, mən sizə Qarabağ anladıram. Ha, Ramiz Mehdiyev yox, Qarabağı. Sənin dərdini anladıram sənə. Bir baxın. Deməli, ön sözün müəllifi İsahab bəydir. Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti, akademik, əməkdar elm xadimi. Redaktor Gülbəniz Səfərəliyeva. Axundov adına Azərbaycan Milli Kitabxanasının baş mütəxəssisi, əməkdar mədəniyyət işçisi. Və başlayırlar. Demə bu Azərbaycanda yazılır. Fikir verin. Sonra gəlir rus dilində. Akademik Ramiz Mehdiyev. Eyni şeylə təkrarlanır. Sonra gəlir ingilis dilində. Akademik Ramiz Mehdiyev. Remarkable People of Azerbaijan. Azərbaycanın güya tarixi şəxsiyyətidir bu. Bir baxın, eyni şey təkrarlanır üç dildə. Sonra baş təbib kimdən başlama aldı? Yaltaqlığın bir namba, bu daha dostlar, baxın. Bu deyə, bu rejim budur. Adam haram yemək üçün padişaha yaltaqlanmalıdır. Çünki öz bibliografiyasını şey eləyir. Heydə günə deyir, hər bir alim qiymətlidir, ancaq nəzəriyyəni təcrübə ilə birləşdirən, fikirlərin tədbiq edə bilən, onlardan əməlin nəticə götürə bilən, cəmiyyətə, xalqa konkret fayda gətirən insanlar alimlərin sırasında xüsus yer tuturlar. O daha yəni deyilmiş bir fikirdir. Maşallah olsun. Bundan sonra kim gəlməlidir? Baxın, ha dostlar. Mən istəyirəm ki, mənim gəncliyim bilsin ki, ay ki, bu binamız hərəkət, bu əxlaq hərəkətdir, bu ləyaqətsizlikdir. Bu yaltaqlıqdır. Bir baxın, özü üçün dövlət büdcəsində milyonlarla pul ayrılıb. Ramiz Mehdiyevin bibliografiyasına. Qarabağın bibliografiyası yoxdur. Qarabağın təbliğinə tək Ramiz Mehdiyevin bibliografiyasına qoyulan pul qoyulsaydı, çoxdan Qarabağı Angolalıda, Nigeriyalıda, Amerikalıda əzbərləmişdi onun tarixini. Amma bu günlər bizi tanıyan yoxdur. İnanın mənə. Bu da Londonda, İngiltərədə çıx 100 nəfər adamdan sorur, hamı deyəcək ki, Qarabağ Ermənistan torpağıdır. Özü Qarabağ tanımı arçaq deyəcəyəm bu. Niyə? Çünki arçaq sözünü ermənilər milyonlarla pul qoyub yerdiblə bütün dünyanın beyninə. Onlar Sarkisyanın, Dəmirçiyanın, Köçəryanın bibliografiyasına məşğul olmayıblar. Onlar millətlə, milli problemlərlə, milli dəyərləri ilə məşğul olublar. Onların varlı adamlara, əxlaqsız qadınlara, bahalı evlər, maşınlar almaqla vaxt keçirməyiblə bizimkilər kimi. Onların qoyublar
ermeni balalarının sabahlarına, işıqlı uşaqlarına, onları oxudublar, onları vəzifələrə yerləşdiriblər. Onları Rusiyanın dövlət idarələrini yerləşdirib, Rusiyanın siyasətini idarə edirlər bu günlər. Bizim işlər də budur. Bu da İlham Əliyevin şəkilini qoyubdur. Altında 11 sözünü yazıb, fikir verin. Yenə də Rusca, İngiliscə, baxın. Sonra görün nə gəlir. Mehdiyev İstiqlal Ordeninə təltif edilməsi haqqında. Mən bunları sizə deyə göstərdirəm, ha? Göstərdirəm, siz biləsiniz ki, kimdir bu adam? Azərbaycanı idarə edib. Azərbaycanın bugünə salan bu adamdır, Ramiz Mehdiyevdir. Bu Azərbaycanın bugünkü nəticəsi ki var, bu vəzdə gəlməyimizin memarı bu adamdır. İndi mən sizə tarixini sübut edəcəm, özləri yazdılar bu arabızını. Araşdırın, baxın. Bu təltifləridir. Sonra göstəricisi haqqında adı belə bir səhifə gəlir. Yazırlar. Rusça, İngiliscə, Abbasiyyə indeks getdik. Görə sonra, aha. Həyatı və elmi ictimai fəaliyyətin əsas tarixləri. Əslən vətənlər, dəyərli dostlar, diqqətlə qulaq alsın və bakılılar. Xüsusilə sizdən xahiş edirəm, diqqətlə fikir verin. Bu adam haraldır, baxın görün. Bəsdən soruşdum ki, adamın har olduğunu, nə mənləşdiriz haral olduğunu, doğulduğu yerindən. Bu haraldır, baxaq görək elə. Ramiz Ənvəroğlu Mehdiyev. 1938-ci il, aprelin 17-sində. Harada doğulub dostlar? Xahiş edirəm, baxın. Baba göyərdirəm buranı. Haradır? Bakılılar, gözünüz aydın olsun. Ramiz Mehdiyev Bakılıymış. Görürsünüz? Ha, bu Ramiz Mehdiyev Bakılıdır. Hüdiyyüs Naxçıvanı da bu. Bu adam özü Bakılıdır. Sonradan aydın olur ki, bunun sən demə valideynlər Naxçıvanıymış. Harada Qarxunkardır nədir, onu da oxuyacaqındır. Ha, çox maraqlıdır dostlar, çox maraqlıdır. Vallahi billahi. Diqqətən qulaq asın. Mən istəyirəm ki, bu şeyləri mənim xalqım bilsin. O tanısın ki, Ramiz Mehdiyev kimdir? Onu kim bu hala salıb? Nə istəyirlər bu millətdən? Bəlkə onu mən xırdaldım. Ki, yaxşı oxunsun da, elə deyilmi? Yaxşı oxuya bilirsiniz dostlar. Bu telefonda da baxın çoxdur bizim verişlərə. Bunu gəlmən eləyəm ki, yaxşı oxunsun. Hə, gördünüz Bakını. Ramiz Ənvəroğlu Mehdiyev 38-ci aprelin 17-sində Bakıda doğulub. Ramiz Mehdiyev bəyanat veribdir ki, mən Heydər Əliyevə sədaqətli olmuşam, İlhamə də bugün sədaqətliyəm. 82 yaşlı bir adam qorxusundan belə yaltaqlanmağa məcburdursa, demək şəxsiyyəti yoxdur dostlar. Adamın, mən dedim, başlıqlara bugün verişimizin başlığı gördünüz də yaltaq və ləyəqəsiz adamdır. Qorxaq və ləyəqəsiz adamdır. Niyə ləyəqəsizdir? Sizə mən demişəm bir dəfə, hörmətli İlyas İsmailovun, bizim hüquq elmləri doktoru, İlyas müəllimin ləyəqət haqqında mənim çox xoşladığım bir fikri var. Deyir, ləyəqət adamın özünə məxsuranı qorumaq qabiliyyətidir, qorumasıdır. Bir adam özünə aid olanı qoruya bilirsə, bu ləyəqətidir, qoruyamızda ləyəqəti yoxdur. Bizim Azərbaycan xalqı bugün dünyanın ən ləyəqətsiz xalqıdır, bax bu dəqiqə. Niyə? Çünki torpağı işğal altındadır. Ola bilmir. Deməli, biz öz ləyəqətimizi qoruya bilməmişik hələ bugünə qədər. Biz o zaman ləyəqətli xalq olacaq, anını açıq gəzəcəyik ki, son erməniyə qədər torpaqda təmizləyir oranı. Əli silahlı bir erməni qalmamalıdır orada, Qarabağda. Əli silahsızdır. Əgər bizlə yaşa bilmirsə, köçməlidir. O gün dediyim kimi, Ermənistandan qovulmuş 600 min türkün boş qalmış evlərinə, mülklərinə. Ev yaşasınlar. İndi, baxaq görək, bu Ramiz Mehdiyev 82 yaşında ləyəqəti niyə qoruya bilmir? Niyə bu ləyəqətsiz adamdır, bu Ramiz Mehdiyev? Ona görə ki, bunun haqqında Fəzal Ağamaliyev, Eldar Namazov, Maksim Musayevdir kimdir, bir də Sərdar Cararlı və başqalar. Onların yüzlərinin adamı, jurnalist qoşulurlar buna. Nələr demədilər bunun haqqında? Dostlar, bayaq mən sizdən soruşdum ki, mən sənin haqqında bu söz desəm, neyin yersən? Cavab yazdınız ki, verərəm məhkəməyə, sübut edərəm ki, sən yalan deyirsən və səni cəzalandıraram. Hamımız yazdı, düzdürmü? Buramız Mehdi bunu eləmir? Çünki ləyəqəti yoxdur. Bunu ləyəqəti kişi eləyər.
Adamın ləyaqəti yoxdur. Adam bilir ki, verir məhkəməyə, həmin o fəzali dindirən adamlar ki var, fəzalin zincir tutub boğazına arabesli gəlirlər, eller namaz oldu, obislər, hamısı həmçinin. O zincir tutan adamlar sübutları, faktları qoyacaqlar ortalığa ki, bu da bu çəkilişlər. Ramiz Mehdi, filan deputat kampaniyasından bir çəmədən filan vaxtı filan yerdə almışsan. Ramiz Mehdi, sənin oğluğun, qarbadığın, erməninin filan filan obyektlər haradandır səndə belə? Ki qoyaq sənin də məyəxin ortalığa, malı da qoyaq, ölçək. Bunu Ramiz Mehdi bilir deyə dili qarnındadır dostlar. Danışa bilməz, kirli çatmaz. Ləyəqətsiz adamdır adam. Bu binamus adamdır bu, ay millət. Bu tərbiyəsiz, əxlaqsız insanlar illərlə səni idarə ediblər. Bugün nəbə xox gəliblər, əsməcə tutub. Amma deyə itə deyirlər, ne hürürsən, deyə qorxuduram. Deyə bək, quyruğun nəsə, deyə qorxuram axı. Ramiz Mehdi bir yandan qorxur. Quyruğu əsir. Amma bir yandan da hürür, qorxutmaq istəyir. Necə qorxudur? Deyir, ölkə daxilində düşmən axtarmaq, səsini saxlayın, dayandırın. Yəni mənim adamlarıma müxalifətdəkilər, hücum eləməyin, düşmən deməyin onlara. Bilir axı kitabı, İlham danışsa, Əlkərim danışsa, Ramiz Mehdiyevin bütün zibilləri çıxacaq ortalığa və böyük bir müxalifətin bir dəstəsi tamamilə zərərsizləşdiriləcək. Amma necə zərərsizləşdiriləcək? Bu müxalifət uzun müddətdir. Rejimi qoruyub, darğa qıran kimi, ildirim ötürücüsü kimi, xalqın qəzəbindən qoruyub. İndi İlham qorxur ki, birdən bu Ramiz yenə o qüvvəni istifadə edər, sadəcə aranı qarışdırar ölkədə. Bu dəqiqə Azərbaycanda gedən dava, əsas vətənlər, xalqla rejim arasında gedən dava deyil. Mafiyalar arası davadır. Azərbaycanda maddi neymətlərin cinayətkar qruplar arasında yenidən bölgüsünün davasıdır. Mən istəyirəm bunu siz biləsiniz. Kimdir Ramiz Mehdiyev? Ramiz Mehdiyev 1938-ci ildə anadan olub Bakı şəhərində. 45-55-ci illərdə Naxçıvan şəhərində gönlünün valideynləri oğa gəlib Naxçıvandan neftə işləməyə, o vaxt neft sənayesində işləmək üçün Azərbaycanın hər yerindən gəlirdilər, o zaman Təbrizdən də. Bu müharibə ərəfəsi olubdu, 38-də doğulubdu Bakıda. Sonra 45-55-ci illərdə, yəni 7 yaş olanda gediblər atası ilə Naxçıvana, orada Naxçıvan şəhər Puşkin adına 3 saylı məktəbin şagirdi olub. 56-57-ci illər Bakı Dənizçilik Məktəbində təhsil alıb. 57-ci ildə Xəzər Dəniz Neft-Qaz Sənaye Ümumütfaq İstehsalat Birliyinin diqqətlə qulaq asın. Xəzər Neft Donanma İdarəsinin gəmilərində maşinist işləyib. Və buradan başlayıb 57-ci ildə dostlar. Onda mən doğulmamışdım. Mən 2 il sonra doğulacaqdım. Xəzər Neft Donanma İdarəsinin Qomsomol Təşkilat Katibinin mavini seçilib. Mən buradan Azərbaycan gəncliyinə xüsusilə istəyirəm bir şey izah edəyəm bu komsomol məsələsini. Çünki yaşlı nəsil bilirlər ki, pionir nədir, komsomol nədir, partiya komitəsi nədir, nə bilim, katib nədir. Amma gənc nəsil bilmir, əsən vətənlər, gənclər, diqqətlə qulaq asın. Sovet hökuməti, o vaxt dövlət olaraq, barşevik ideologiyası əsasında qurulmuşdu. Onun bütün dövlət orqanları və fəaliyyəti o Leninizm deyilən barşevik ideologiyası var. Sonradan ora Stalinizmi də əlavə elədilər. Ona uyğunlaşdırılırdı hamısı. Yəni bütün cəmiyyəti, onlar əvvəl o 1917-ci ilin qabundan sonra onlara tabi olmayan, onların barşevizm ideologiyasını qəbul etməyən bütün yazıları, şairləri, cəmiyyətin qaymaqlarını güllələdilər, Sibirə sürgünə öldürdülər. Qalanlarını da özlərini tabi elədirlər. Sonradan yeni doğulan nəsli manqurtlaşdırmaq üçün, öz istədikləri kimi tərbiyələmək üçün belə bir sistem qurdular. Pioner, komsomolçu, sonra partiya, komünist paydaşın özü. Yəni uşaq vaxtından qırmızı belə bizdə bir qalsu taxdırırdılar. Mən də o qalsu taxmışam. Deyəsən, 5-ci sinifə qədər, 4-5-ci sinifə qədər belə. Onun adı pioner idi, pioner dəstələri. O pioner dəstələrində bizə bütün esteri xalqlarına uşaq vaxtından, baxçadan Leylin öyrədirdilər, Rusiyanın tarixini öyrədirdilər,
hər bir xalqın, Azərbaycan xalqının qəhrəmanlarını ona düşmən kimi çatdırırdılar. Düşmənlərini ona qəhrəman kimi tanıdırdılar. Yəni bir xalqı rəsmən manqurtlaşdırırdılar, heyvan kimi idarə edirdilər. Misal üçün, biz o vaxt inandırmışdılar ki, bu Heydər Əliyevin əli ilə Şamuyan səndimə bizim xilasçılarımız olub, Stepan Şamuyan. Nərman Nərmanov ki, bizim xilasçılarımız olub, başçıbiklər hamısı. Məsələn, Nadir Şah, Ağa Məhəmməd Şahqaca bizim xalqın düşmənləridir, qarşı düşmənlərdir. Nə bilim, bizim hansı xalq qəhrəmanları, onlar bandit olublar, düşmən olublar, nə eləyiblər, belə şeyləri biz öyrədirdilər. Sonra bizə müəyyən nağıllar, hekayələr öyrədirdilər ki, biz o nağılları oxuyanda istər-istəməz varlılara nifrət edirdik. Fikirləşirdik ki, varlıları öldürmək lazımdır. Niyə? Çünki başevizm nəzəriyyəsi, bu komunizm deyilə bir şey ki var, bunlar sinfi nəzəriyyə idi. Yəni, kasıblarla varlılar arasında antiqanı ziddiyyətləri yaradıb, şəxsləri qaldırıb varlıların üzərinə, onları öldürüb, devirib, hakimiyyətə əl almışdılar deyə o ideologiyanı davam elətdirirdilər. Bu ne deyirdilər? 4 il pioner kimi. Sonradan da komsomola girməliydin. Başlayıb, deyəsən 8 oxuyumda orada, neçədə oxuyumda, yadından çıxıb olar. Onun komsomolun üzvü. Yəni, pionerdən sonra bu dəhədə sənə komsomol kimi başlayırdılar tərbiyə eləməyə. Hə, birinci oktyabriyat, hə. Burada yazırlar, oktyabriyat olur, bir dördə. Hə, oktyabriyat, pioner sonra yadımdan çıxıb mənimiz istəyirəm hamımızı. İndi gördüm, gözümüzə daşdı. Əvvəl oktyabriyat deyirdilər, birinci uşaq vaxtı. Sonra pioner, sonra komsomol. Və dostlar, bu komsomol nə idi? Artıq böyümüsən, başa düşürsən müəyyən şeyləri yetkinləşmişsən, dərk edirsən bəzi şeyləri. O ərəfədə səni agent kimi böyüdürdülər. Agent kimi. Kimi seçirdilər komsomolun katibi? Komsomolun vəzifəsi nə idi? Komsomolun idarə elədiyi, katibin idarə elədiyi o dəstədəki var, olan elədiyi hərəkətləri barədə, danışıqları barədə yuxarı orqanlara, raykom katibinə və xüsus orqanlara məlumat vermək idi. Və ya yuxarıdan verilən tapışıqları icra eləmək idi o gənclərin arasında. Əslən vətənlər, 1957-ci ildə mən doğulmamışdım, onda 2 il əvvəldən sonra doğulacaqdım. Deməli, onda olubdu bu adamın 19 yaşı. 19 yaşından bu adam olub komsomolun katibinin müavini, Ramiz Mehdiyev. Yəni, artıq işverənliyin birinci mərhəlisində başlayıb. 61-65-ci illər Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinin tələbəsi olub. 62-ci il. Bayaç görmüşdü orada deyəsən. 62-ci il. Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsi Komsomol Təşkilatının katibi seçilib. Baxın, diqqətən baxın ha. 62-ci ildə bu adam Dövlət Universitetinin Komsomol Təşkilatının katibi olub. Yəni artıq bunu MTN zadını işləyibdir. Universitet rəhbərliyi başa düşüb ki, hə, bu adam bizim adamdır, buna vəzifəni vermək lazımdır. Ramiz Mehdi tələbə vaxtda işverəni ilə məşğul olubdur. Komsomolun katibi olub. Yeri gəlmişkən cəhbəslərə xatırladım ki, sizin Əli Kərimli də universitetdə komsomolun katibi olub. Bunu bilirsiniz siz yoxsa yox. Bəlkə də o sistemin ən axırıncı yetirmələrindən biridir bu Əli Kərimli. İndi-indi aydın olur ki, bunları bir-birinə bağlayan, bunlar harada və necə idarə olunublar, indi çıxır ortalığa. 63-cü il, Azərbaycan Dövlət Universiteti Komsomol Komitəsi Katibinin Mavinin vəzifəsində irəli çəkilib. Universitetin gedib olub bu şey. Əvvəl Tarif Fakültəsinin, sonra universitetin. 65-ci il, universitetin 5-ci kursunu oxuyarkən, Azərbaycan Lenin Komünist Gənclər İttifaqı MK-nın Tələbə Gənclər Şöbəsinin təlimatçısı təyin edilmişdir. Əslində vətənlə, əslində baxsa bu adam ağlı olsaydı, bu təvzümə halın gizlədərdi. Amma adamlar inanın mənə, bu gündə elə bilirlər ki, esteri bərpa olacaq, qaydacaq hökumət. Ona görə bunları belə şərəfən yazdırıblar, milyonlarla xərçə çəkiblər ki, sabah desinə bir dəba, mən həmin adamam. 67-68, Naxçıvan Vilayət Qamsabol Komitəsinin ikinci katibi. İşverənlik davam edir, dostlar, fikir verin. Satqınlıq davam edir.
68 Lomonosov adlı Moskva Dövlət Universitetinin Fəlsəfə Fakültəsinin aspiranturasına daxil olub. Dostlar, ola Moskva öz əsarətində saxladığı xalqların arasından ən namussuzları, ən ləyaqətsizləri, təbii ki, həm də qabiliyyətliləri seçib aparıb belən oxudurdu, oradan istifadə edirdi. Öz xalqın əleyhinə. Fikir verin. 68-də bu adam Moskvada oxuyur. 72-ci Moskva Dövlət Universitetinin Müdafiə Şurasının iclasında fəlsəfə elmləri namizədi alimi dərəcəsi almaq üçün işin adına baxın. Lenin millətçiliyin və opportunizmin qarşılıqlı əlaqəsi haqqında. Bu şeylərə elmlə heç bir əlaqəsi yoxdur. O vaxtı gözəl bilir hamı ki, yaşlı nəsil. Bunların elm adiyyatı yoxdur. Əgər bu elm olmuş olsaydı, o bu gündə yaşamalıydı o ideyalar, o elm işlər. Lenin artıq yoxdur. Lenin kim oldu? Subutluğunu silindi yer tarixdən. Amma Ramiz Mehdiyevin namizədli adı qalır. Lenin'e görə qalır, dostlar. Onu müdafiə edir. 77-ci Azərbaycan Dövlət Universitetinin Elmi Komünizm Kafedrasında müəllim, sonra isə baş müəllim işləyir. Dostlar, onu da biləsiniz ki, o kafedralarda işləyən müəllimlər hamısı KGB-nin rəsmi əməkdaşı olublar. Onlar Azərbaycan tələbələr arasında sırf ideoloji, Moskvadan verilən instruksiyaları icra eləmək üçün çalışırdılar. Onların Azərbaycan xalqının inkişafının heç bir adiyyatı yoxdur. 74. Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin təbliğat və təşviqat söhbəsində mühazirəçi vəzifəsini irəli çəkilib. Görürlər ki, artıq qabiliyyətidir, yaxşıdır, iş verən, yaxşı iş verir, yaxşı satır, Ramiz Mehdiyev. Bunu aparırlar, yavaş böyüdürlər. Sabah nomenklaturiya. Baxın, bunu araşda dədəsi anası kimdir? Ki, o vaxt Naxçıvan gəliblər Bakıya, özü bəzi şeylər yazıb efirlərində, özünü biznesmen kimi təqdim edib. 75. Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin ideologiya məsələləri üzrə katibinin köməkçisi təyin edilib. 76. Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin elm və təhsil məsələləri şöbəsi müdürünün mavini vəzifəsinə təsdiq edilib. 78. Həsrət vətənlər, 78-ci il artıq Azərbaycanda heydərizmin tüğyan etdiyi vaxtdır. 76-cı il 76-cı ildə mən orta məktəbi qutarmışam. Mən orta məktəbi qutarıb qəbrə gəndə Bakıya. Ramiz Mehdiyev olub Azərbaycan Komünist Partiyası MK-nın elm və təhsil məsələləri şöbəsi müdürünün mavini. 28. Mən artıq gəlirəm, girə bilmirəm universitetə. Orta məktəb müəlliminin balasıyam. Tapşıram yox, pulum yox. Hər dəfə gəlirəm, mənə sana konkursa. Mən elə bilirəm ki, sən demə, mən kimdənsə savadsızam deyə girə bilmirəm. Sorular mənə müəllimin başı saldı ki, Mehdi Ağalar var ki, bala, getmə şərfinəsə hazırda. Get hüquqa. Səndən yaxşı vəkil olar. Oralar əvvəlcədən danışırır. Heydər Əliyevin Azərbaycana gətirdiyi buydu təhsilə. Kasıb uşaq kasıb olmalıdır, prokuror uşaq prokuror olmalıdır. Bu ne eləyən? Gorbacov Heydər idi. Ona da nökərçilik eləyən, bu Ramiz Mehdiyevdir. Bir baxın, ideoloji işi bu hazırlayıb o vaxt. 1980, o vaxtdan bu adam Heydər Əliyevin sadiq nökəridir. Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin elm və təhsil müəssisələri şöbəsinin müdiri təyin olunub. Yəni Heydər Əliyev bunu vəzifə ilə mükafatlandırıb. Bu da sadiq köpək kimi sahibinə həmişə sədaqətlidir. Baxın, 80 qırmızı əmək bayrağı ordeni, 80-90 deputat, Ali Sovetin deputatıdır. Artıq 2 ildən sonra Heydər gedəcəkdi Moskvaya, bunu gətiriblər, olub deputat. 81 Azərbaycan KPMK-nın təşkilat partiya şöbəsinin müdiri təyin olmuşdur. O vaxtı bu vəzifə olduqsa vacib bir vəzifə idi. Məhz o vəzifəyə gətiriləndən sonra 81-də Heydər ilə bunu planlaşdırırmış. Özü gedəcək Moskvaya, adam hazırlayır burada özü üçün Bakıda. Bu təşkilat partiyası şöbəsi o deməkdir ki, istədiyi adamı, vəzifəli adamları ləkələnmək, çıxartmaq, vəzifə qoymaq, hamısı orada indar olunurdu. 83.
Azərbaycan Kepe İmkanın ideoloji məsələləri üzrə katibi seçilmişdir. Əziz vətənlər, mən istəyirəm bu vəzifəyə diqqətlə qulaqasın, baxasınız. İdeoloji məsələləri üzrə. Mən soruşuram sizdən Azərbaycan xalqından. Siz Ramiz Mehdiyevdən bu günə qədər Azərbaycan xalqının inkişafı üçün hər hansı bir ideoloji prinsip, sistem eşitmişsiniz yoxsa yox? Hər hansı bir ideoloji bir nəzəri eşitmişsiniz yoxsa yox? Ki, bu adam xalqın inkişafı üçün nəsə bir ideoloji bir təşrif versin. Acaba bu sahədə biz bunu eləsə yaxşı olar. Adamın Azərbaycanda yürütdüyü ideolojiya olub bolşevizm, leninizm, imperiya ideolojiyası, imperiya siyasəti. Amma bu adamlar gəldilər, bizim müstəqil etdiyimiz dövləti hələ keçirdilər, bizi də ölkəmizdən didərgin saldılar. Həsən vətənində 86 qırmızı əmək bayrağı orderinə təltif olunur. Onda Kamran Bağırov idi Mərkəz Komitənin katibi. İndi görün, 87-ci ildən Ağam Bekiyan akademik, görün bizim akademiklə nəyənə məşğuldu, olanki nəyənə məşğuldu. Ağam Bekiyan gedir Fransada, qəzetlərin birində bir bəyanat verir. Ki, Qarabağ Azərbaycanın, Ermənistanın olmalıdır. Və o işarə ilə bütün erməni dünyası qalxır ayağa, Qarabağçı da qoşurlar işə, başlayırlar Qarabağın Azərbaycandan alınma siyasətini həyata keçirməyə. Planın icrasından başlayırlar. Əzəm vətənlər, o zaman Ramizi Mehdiyev qırmızı əmək bayrağı ordeni ilə təltif olunub 86-cı ildə. Və ideoloji işlər üzrə katib idi Mərkəz Komitədə. Sizdən soruşuram, bu adam doğrudan da Azərbaycan xalqından işləyirdisə, bu adam doğrudan da Azərbaycan dövlətinin gələcəyini düşünə bilirdisə, belə bir ağıl adam idisa, bu çoruydu mu, bu heyvərə qanmırdı mı ki, orada Qarabağda nə baş verir, ermənə nə hazırlayırlar, niyə vaxtında tədbir görməmişdilər? O zaman barmaq barmağa vurublar, çıxsın o tarağa, indi desin, budur, bax, bunu mən eləmişəm. Deyəsən, başı ağdıram, eləmi? Yordum sizi. Birdən-birə fərqində oldum ki, deyəsən, mən çox danışdım. Amma başı yorumuz yoxdur, yəni, bunlar deyək, qardaşlar. Haqqınıza halal edin. Yəni, bunu mən deməliyəm bu şeyləri. 88-ci il. Bu bəndə xüsusi istəyirə fikir verəsiniz. Bu bəndə baxın, görün nə yazıb. Bu rəsmi sizcə bir bibliografiyada. Bu əslində baxsa rəsmi bir sənət daha bu hazırlanan sənət. Bu Azərbaycan dövlətinin verdiyi pul hesabına əslində vətənlər milyondan o pul qoyulub, alimlər yığışırlar, onu yazıb hazırlayıblar. Bu dəqiq geçsə kitabxanalara, Axundov kitabxanasına, yazsan bibliografiya bu çıxacaq. 20 dəqiq internetə bu çıxacaq. Və bu həm rus həm də ingilis dillərindədir. Diqqətən fikir verin. Görün nə yazıb. Azərbaycan KP İmkanın plenumunda Mixail Qarbasovun Azərbaycan KP İmkanın birinci katibi təyin etdiyi yalan deyə gözün içində qədər. O vaxtı Mərkəz Komitənin katibi təyin olunmurdu. Hamı seçilirdi. Seçkidir Ramiz Mehdiyev. Ay şərəfsiz. Ay ləyəqəsiz adam. Ay qoca köpək. Sən nə yalanla bunu yazırsan bura? Sən bilmirsən ki, yalan danışırsan. Baxın, ay millət, ailə nə bu şeylər görün siz? Azərbaycan KP İmkanın deyə plenumunda Mixail Qarbaçovun Azərbaycan KP İmkanın birinci katibi təyin etdiyi Vəzirovun təkidi ilə Azərbaycan KP İmkanın katibi vəzifəsindən azad edilmişdir. Niyə azad edildi bəzən vətəndə? 88-ci ildə bu adam Vəzirov gələndə Vəzirova işləməyə imkan vermədilər. Açıq şəkildə, çox təəssüf ki, o zaman Vəzirov Azərbaycan xalq cəhbəsi ilə hansı ki, rəhbərlərin biri də mən olmuşam, dil tapa bilmədi. Biz nə qədər ona dedik, o deyilə manqurt kimi yapışmışdı Moskvadan ki, o Moskva nədirsə onu eləməliyik. Adam inanmırdı Vəzirov ki, istəyir dağıla bilər. Bu yandan da Mehdiyev, Ramiz Mehdiyev ona mani olmaq üçün Moskvadan Heydər Əliyevin tapışıqlarını burada izra edirdilər, buna mani olurdular. Vəzirovunu qovdu da o vaxt vəzifədən. İndi görün bu nə yadır? Deyir ki, bunu kim qovub? Qarbaçovun təyin etdi Vəzirov. Halbuki yalan deyir.
Mərkəz komitədə o vaxt seçki ilə hamısı. Hamısı seçki olubdu. İndi özlərinin Azərbaycan xalqın başını açdığı seçkidən deyəsən adam razı deyil o özü ilə bağlı olanda. Ay nə həqiqət adam. Ay qoca köpək. Bəs sən özün elə neçə illər bu seçkini aparırsan Azərbaycanda? Həmin seçkidə bu seçkidir. Qabışıb əmr verib təyin olunsun vəzir uğra. Mərkəz komitə yığışır o vaxt. Səsləyilməklə özlər seçiblər. Qarbaçov heç kəsin əlini zorun qaldırmayıbdı. Dostlar, həmin il 88-ci ildə Azərbaycan Elmlər Akademiyasının İctimai Siyasi Təhqiqatlar və İnformasiya İnstitutunun şöbə müdür təyin olunur. Ən böyük problem ondadır ki, indi də həmin şey baş verib. Adam təqsirkardır, adamı həbs eləməyə vəzinə, itirməyə vəzinə siyasətdən. Adamı götürülə bu vəzindən qoyulub başqa bir vəzifəyə. Adam da orada gözləyir. Geri orada, yağın içində üzür, füsrət tapan kimi baş qaldırır. Həmin şey eləyiblər. 88-də vəziri uzaqlaşdırıb, 93-də fikir verin. Burada mən əsas vətənlə bir şey eləyəm, diqqətə cəlb eləyəm. Adil Yusufu yaxşı yazıb qurban ikidə, başımızı ağrıtsan da dözməliyik başı. Yox, niyə başqa yoruz var, siz mən saxlayım. Gedək başqa kanallara baxaq. Bu məsələlər əsən vətənlər. Mən bilirəm ki, bu mövzu ağır mövzudur, sizi yorur. Mən bunu başa düşürəm. Onu gəlmə belə eləyək daha. Bayaqda ne deyim sizə, ki kişisiz. Azerbaycaner, ich wohne in Deutschland, aber Deutschland für mich heute Karabach, weil Karabach seit 30 Jahren okkupiert mit armenischen und russischen Wehrdienst. Freiheit für Karabach. Hello, my name is Gurban Mamadov. I was born in Azerbaijan. As a result of Armenian occupation, I'm forced to live in United Kingdom. This country is my Karabakh now. I want my motherland to be freed from Armenian terrorists. Hello, beste mensen. Ik ben Mikhail. Ik woon in Netherlands. For me, it was overall Karabakh. Ons wil terug gaan Karabakh. Stop. Armenia terror, Azerbaycan mensen, Azerbaycan lans. İlham Əliyev, alız Azerbaycan mensen və Turukhan Qarabağ. Armenians took our beautiful Qarabağ and that was very precious to us. And we will come and we will kill all the people. And we will also make them be forced to leave, the Armenians. And they will regret taking our precious Qarabağ. Dostlar, gəlin belə eləyək. Arabi belə bir fasilə verim ki, dincələrsiz, elə deyilmi? Amma daha bir yaxşı iş görmək olar. Yaxşı iş görmək olar. Gəlin belə eləyək. Gəlin belə eləyək. Arabi bir reklam fasiləsi verəcəm sizə. Bu adam şeytanın balasıymış. Vallahi. Bu adam şeytanın balasıymış. Allah'ın bəlasıymış bu adam. Qoruyub məhşərə qalasıymış. Məhşərin qalasıymış bu adam. Bu adam şeytanın balasıymış. Allah'ın bəlasıymış bu adam. Qoruyub məhşərə qalasıymış. Məhşərin qalasıymış bu adam. Gözü göy, sözü boz. Üzü kürənmiş, nəyi var tükənib, üzə dirənmiş, demə saman altdan su yeridənmiş, cəhənnəm olasaymış bu adam. Gözü göy, sözü boz, üzü kürənmiş, nəyi var tükənib, üzə dirənmiş, demə saman altdan su yeridənmiş, cəhənnəm olasaymış bu adam. Hələ ki yol gedir üzü bütlüyə, çətinə düşdümü sözü cütlüyər, döndərə bilərmiş xalqı kütləyə.
döndərə bilərmiş xalqı kütləyə. Bir qaşıq çalasıymış bu adam. Başı daşdan daşa dəyər adamın, ölüm qapısını döyər adamın, niyyəti başını yeyər adamın. Niyyətin başını yemiş bu adam. Başı daşdan daşa dəyər adamın, ölüm qapısını döyər adamın, niyyəti başını yeyər adamın, niyyətin başını yemiş bu adam. Niyyətin başını yemiş bu adam. Bəs xalqın taleyiniz olsun, dədə. Bulanıq su kimi görünməz dibin, tamahın xəsisə kəstirər kəbin, bu mənim əlimdir, o sənin cibin. Bəs xalqın taleyiniz olsun, dədə. İçdiyin toyuğun içdiyi faldır. O sənin, bu sənin, yerdə nə qaldı? Deyəsən qapazsan, biz qapazaltı, bəs xalqın taleyiniz olsun, dədə. Birdi mi, beşdi mi talayıb çapan? Bu dərdi çəkər mi tərəzi qapan? O sənsən, o sənin qohum əqraban, bəs xalqın taleyiniz olsun, dədə. Vətən xəyalında qazanç bazarı, bazarım bağlanar. Azaç bazarı, açdığım bu bazar hərrac bazarı, bəs xalqın taleyiniz olsun, dədə. Bu gedən naxırın kimdir boğası? Qəzanı qəzaya saldı bu qazı, yaxşı əlindədir xalqın boğazı, bəs xalqın taleyiniz olsun, dədə. Bir sirrin yolunda olmuş o suvar, görək bu adamın neçə yüzü var, görməyə nə var ki, xalqın gözü var, bəs xalqın taleyiniz olsun, dədə. Beləcə cənnəti sat cəhənnəmə, böhtan at, bir addım at cəhənnəmə, batır, batırdığın at cəhənnəmə. Bəs xalqın taleyiniz olsun, dədə. Gəldin, bələd olduq, bələd şeytana. Şərinlə tutarsan, qələt şeytana. Əgər şeytansansa, lənət şeytana. Bəs xalqın taleyiniz olsun, dədə. Yalancı bütlərin bayramı gəldi, aldan kütlərin bayramı gəldi, canlı mehdlərin bayramı gəldi, at öldü, itlərin bayramı gəldi. Bəs xalqın taleyiniz olsun, dədə. Sobanı südünə su qatıb satır, bağbanı barını isladıb satır, o bunu, bu onu aldadıb satır, bəs xalqın taleyiniz olsun, dədə. Tanrı iddialı ölümlü bəndə, sağın nəfindədir, solun kefində, hələ səy şairlər bəy tərifində, bəs xalqın taleyiniz olsun, dədə. Cibi ümidinin nədəlik oldu, vəd verdin sonumuz vədəlik oldu, dədəydin, axırda dədəli oldun, bəs xalqın taleyiniz olsun, dədə. Bir zaman hər yunu əyrən idin, kimə peyir, kimə sirr, kimə tir idin, bəs xalqın sonuncu ümit yer idin, bəs xalqın taleyiniz olsun, dədə. Hə? Bəs xalqın taleyiniz olsun, dədə. Dostlar, mən bayaqları oxuyanda, bilmirəm, yazıda qaldı qalma, deyə bilərsinizmi? Elmlər namizədi, alimlik dərəcəsi neçənci ildə Ramiz Mehdiyev müdafiə eləmişdi, almışdı. Yadınızdadır, diqqət elədiniz. Elmlər namizədi. Yəqin ki, fikir verməmişsiniz, çünki məlumat çoxdur. 72-ci ildə, 1972-ci ildə Moskvada, deməli, bunun elm adına, müdafiə edildi, şeyin adı nə idi? Lenin, millətçiliyi də, opportunizmin əlaqədarı və s. Yadda gəldi düşdü 72-ci ildə. İndi ekrana diqqətən fikir verin, 93-cü il. Neçə keçib? Həsən vətənlə, diqqətən qulaq alsın. Subvacı məsələdir, bunlar bilmək lazım. Bunlar o bayaq tamaşaçıların bir yaxşı yazdı ki, vaxtında bu dərslərimizə versəydilər, xalq bilərdi ki, nə baş verir ölkədə. Neçə illərdir bu milləti dambadım oynamağa, həvəslənməyə, partilər arası münasibətlərə, hansısa liderin təbliğatına, belə şeylərə baş qatılıb. Biz bu məlumatları öyrənməmişik ki, xəbərimiz olmayıb. Millət mariflənməyib. 1972-ci ildə Həsən Vətənlər Elmlər namizədi müdafiə edən Ramiz Mehdiyev düz 21 ildən sonra 93-cü ildə məhz vəzifiyə gələndən sonra, ay millət, bax nə, birdən-birə
dönüb olur elmə doktoru. Fəlsəfə elmləri doktoru alimi dərəcəsi almaq üçün millətlər arası münasibətlər 2 nöqtə nəzəriyyə və siyasət problemləri mövzusunda dissertasiya müdafiə edib. Mən şəxsən Ramiz Mehdiyevin bu adda bir oxumamışım əsərini. Hesab edirəm ki, özü kimi yaramaz bir şeydir o yazdığı şeydir. Çünki ləyəqəsiz adam yaxşı yaza bilməz, dəzdə qalsın. Azərbaycanda elm deyəndə mən özüm o tələbə vaxtı 5-ci qutaranda diplom işini işləyəndə bu şeyi gördüm. Onda mən başa düşdüm ki, ölkə nə vəziyyətdədir. Deməli dostlar, bir haşə çıxım deyim ki, tələbələr hamısı, mən deyəcəm deyəcə düz deyir. Deməli, o vaxt belə bir qayda var da, bilməm, indi də var, yoxsa yox. Kurs yazırdıq hər il universitetdə. Qutarandan sonra da fakültəni, o dövlət imtihanı qarşısında bir diplom iş deyiləm, diplom işi yazırdıq. Yazı gəlir. O vaxtı belə idi, mən görürdüm bizim tələbələr niyə gibi oturdu axudun kitabxanasında, kitablar tökürlər qabaqlarına, nə bilim, bu alimdən 2 abzas, bundan 2 abzas, bundan 2 abzas yazırdılar. Və yaxud da bundan əvvəl hansısa mövzuları müəllimlər verirdilər. Sən demə, o mövzularda hər el işlənir, onu bundan qabaq yazılıbdı, dönəndə yazılıbdı. Oradan hazır bir kurs işi verirdilər, diplom işi. Aparırdı, dəyişirdi, götürürdü, öz adını qoydular, gətirirdi, müəllimə təsqiqlədi, verdi. Budur, elm adına buydu. Mən bunu görmüşəm. Yalan demirəm. Əgər sizin aranızda başqa cür olanlar olsa deyin, xahiş edirəm. İndi icazə özümü tərifləyim. Mən diplom işinə əsasən vətənilər, bəlkə də mən Azərbaycan o vaxtı müəllimləri görürdülər mənə. Ki, bu nə deməkdir? Mən əsasən vətənilər, məzuniyyət kağızları bu universitetdə məktubab rəsmi. Getmişəm, Səhət Rıqın Saqozu vardı İsmail Dora. Sabirəbadda, deyirsən, hansısa bir saqozuydu. Bir də biz öz kəndimizin, Qəzənbər Əkbərov adına, saqozun təsərrüfatlarını araşdırmışam. Oturmuşam arxivlərdə, töymüşam qabağıma bütün təsərrüfat kitablarını bir-bir yoxlamışam. Ki, vətəndaşın da torpağı var, neçədə inəyə var, qoyunu var, malı var, işçəyə vatı var. Bu torpaqların kənd tərəfətəmanın hüquqi rejimi haqqında diplom işi yazırdı. Və o zaman diplom işini yazanda, mən bunu yazmışam 87-ci ildə qutarmışam, nəmə? 87-ci ildə. Orada belə bir qənaata gəlmişəm ki, torpaqlar kəndlərə verilməsə mülkiyyətlərə, inkişaf olmayacaq. Və təkliflərimi vermişim o diplom işində, geyib qaldırsınlar, universitetin arxivində qalır bilə, yəqin, sağ deyirlər əgər, qalırsa. Mən özüm yazmışam onu. Amma bu adamla, bu Ramiz Mehdiyevlər, elm adına, orada buradan köçürmək, nə adım qoblu elm. İndi mən soruşuram, bu adam doğrudan belə alimdirsə, akademikdirsə, nətər oldu ki, 1972-ci ildə namizətli müdafiə edir, Qamsımoldan getdiyinə görə, Moskvada, bura Moskva lazımdır bu adam. Amma 21 ilə gəlir, doktorski yazır, hazırlayır. Və onu da nə vaxt eləyir? Vəzifə gələn ili. 93-cü ildə dövlət çeviş eləyirlər. Gəlirlər hakimiyyətə, baxın. Fəlsəfə elmləri doktoru, adı nədir? Millətlərarası münasibətlər, nəzəriyyə və siyasət problemləri. Siz ümumiyyətlə, Ramiz Mehdiyev adlı bir alim tanıyırsınız, yoxsa yox ki, millətlərarası problemlərlə bağlı nəsə ağlamatan bir təşrifi olsun. Eşməsə belə bir şey. Eşdən bilən varsa xarşım deyilsin, mən də biləm, kim oxuyum. 94, artıq bu illər, baxın, indi görün nələr baş verir. Dövlət çevrişindən sonra gəlir hakimiyyətə, yenə də köhnə komanda banda, mafiya, Heydər Əliyev və Ramiz Mehdiyev mafiyası, görün nələr edirlər. 94, Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyev tərəfindən Prezidentin icra aparatının şöbə müdürü təyin olunmuşdur. Soruşuram, burada kim tərəfindən təyin olunmanın, yazmanın bir elmi əhəmiyyəti varmı? Bibliografiyada adətən tarix yazı, filan tarix, filan vəzifədə olubdur. Təyin edilənin kim olması niyə yazırlar? Yaltaq, ay 82 yaşlı yaltaq, mən beləsini görməmişəm. Yadıma bir şey düşdü, Allah bəxtəri və hafizəyə qanı-qanı rəhmət edəsin. Bu 94-cü ildə bir hadisə oldu əzizən vətənilər. Deməli, dövlət çevrişindən sonra Türk ictimaiyyəti qəbul edəmir Heydəri.
İndi Heydər Əliyev qəbul etdirmək lazımdır Türk ictimaiyyətinə, Türk cəmiyyətinə. Biz də oturmuşuq, baxırıq. Televizyonda canlı veriliş gedir Bakıda. Türkiyədə hansısa bir tədbirdə iştirak eləmək üçün gedib Heydər Əliyev, Həsən Həsənov, Bəxtiyar Vahabzadə, Allah rəhmət eləsin böyük şairimizə. Və bir qrupdur. Əvvəl səhnə belədir, oturub da ortalıqda Heydər Əliyev, tribunada yan-yana oturublar, sağında ya solunda Həsən Həsənov, bu birisində deyəsən Vəfə Quluzadədir kimdir, arxada Bəxtiyar Vahabzadə və başqa məmurlar. Fasidə olur. Fasidən sonra hamı görürüz də bunu. Həsən Həsənov qaldırırlar, keçirir arxaya. Bəxtiyar Vahabzadə keçir oturur bunun yanında. Mən də bunu belə izləyirəm. Onu da Hürriyyət qəzeti Azərbaycanda bir nömrəli qəzetdir. Mən çağırdım uşaqları ki, buna bir qiymət vermək lazım. Bu nə məsələdir? Bəxtiyar Vahabzadə nə işi var orada? Kimdir Bəxtiyar Vahabzadə? Orada gedən iclas rəsmi beynəlxalq bir təşkilatın bir toplantısıdır. Bəxtiyar Vahabzadə nə edir orada? Və onda böyük ustadın ruhu bizi bağışlasın. Bunu mən olan hadisə deyəcəyəm. Hürriyyət qəzetində yaltaqlıq heykəli adlı bir məqalə yazıldı Bəxtiyar Vahabzadənin haqqında və böyük şair faktik olaraq təhqir olundu. Və bunu mən qəsdən və bilə-bilə xahiş elədim jurnalistlərdə ki, bunu belə yazmaq lazımdır. Niyə? Çünki Bəxtiyar Vahabzadə kimi bir şəxsiyyət Söhbə Bəxtiyar Vahabzadə öz şəxsiyyətdən getmir, ha, kimliyindən. Yəni, cəmiyyətdə şair adı daşıyan, xalqın sevimlisi olan adamlar belə oyunlarda istifadə olunmalarına imkan verməməlidirlər. Məqalə yazıldı. Rəhmətlik ustad şairimiz Azərbaycana qayıdandan sonra bu məqaləni ona oxudurlar, göndərirlər. Zəng elədi mənə, indi olmasın. Dəvət elədim mən partiyamızın ADP-nin qərargahına, Hürriyyət qəzetinə. Gəldi, oturduq, söhbət elədik. Dedi, mən heç səndən gözləmirdim. İndi olmasın, yaxşı münasibətimiz var, bir görüşərdik. Çox istəyirdim mən. Dedi, heç gözləmirdim səndən. Dedim, şair, mən də sizdən gözləmirdim. Bağışlayın, amma məqalə düzgün məqalədir. Burada olan şey yazılır. Dedi, axı, niyə siz bu hadisə belə qiymət verirsiniz? Onda o məclisdə olan məndən böyük yoldaşlar Sərflərimizin Sədə Canalı oldu oradaydı. İzə elədilər ki, şair, o beynəlxalq təşkilatdır. Siz deyə bilərsinizmi ki, nəyə görə bütün dövlət başçıları, özləri, sağında, solunda, xaricdə nazirləri və rəsmi adamlar olurlar? Məclisin ortasında Həsən Həsənovu çox hörmətsiz bir formada qaldırıb geri çək verirlər. Sizi oturdu yanında niyə? Siz kimsiniz? Dedim, mən nə bilim, mən elə orada adım, mənə dedilər, mən də oturdum, nə var ki burada? Dedim, şair, bu necə edim, nə var? Siz ağıl adamsınız, sabahda adamsınız. Siz deməz ki, mən kimə və nə oturmalıyam burada? Dedim, axı, burada nə var, siz nə isə? Niyə buna belə qiymət verirsiniz? Dedim, ay şair. Azərbaycan xalqı bilir ki, Heydər Əliyev kimdir. 493-də nə baş verib? Türkiyə ictimaiyyəti bunu qəbul eləmir. Bilirlər ki, bu adam Moskvanın generalıdır, KGB-nin generalıdır, Moskvanın ajanıdır, bu elçibəyi yıxıbdır, bu yaramazın biridir. Bunu qəbul eləmir Türkiyə ictimaiyyəti. Bu, özünü qəbul etdirmək üçün sizi, Türk dünyasının sevimli bir sənətkarını aparıb yanında özünə göstərir ki, onlara, baxın, Bəxtiyar da mənim yanımdadır. O mənim müdafiə deyir. Onda Bəxtiyar Vahabzadə dedi ki, bunu mənə deyərdir, mən bunu başa düşməm, mən elə şey fikir vermirəm ağa. Təbii ki, biz onu özümüz elə apardıq ki, biz şairə inanırıq. İnandıq ki, o doğrudan da bu şeyləri bilmir. Təbii ki, bilə-bilə şair Bəxtiyar Vahabzadə bağcıdım deyildi. Amma hər halda dostu belə olmalı deyil. Belə olmamalıdır. Biz
cəmiyyətdə xalq yanlış yola düşməsin deyə, məyyən hadisələrə xalq düzgün qiymət versin deyə, şərə şər vaxtında xeyrə xeyir deməyə bacarmalıyıq. Ramiz Mehdiyev 21 ildən sonra elmlə doktor olur ona görə ki, dövlət çevrişi nəticəsində gəlmişlər hakimiyyətə bundan sonra aydın oldu ki, sən demə, vəzifə gələndə adamın savadı artırmış, adamın ağlı artırmış, çoxalırmış. Bir baxın, Ələsənov, başqaları, hamısı doktor, professor, getdilər ediyanmadan. Sanki vəzifəyə gələndə adamın ağlı artır. Bu doğuda mı belədir? Elm adına bu adamların yazdıqları nədir? 94-cü ildə adam olub professor, alim. 95-ci ildən indiyə kimi yazır, Azərbaycan Respublikası Prezidentinin icra aparatının rəhbəri təyin olunmuşdur. Hə, mən niyə bu dediyimi üzr istəyirəm? Niyə bu, burada Heydər Əliyevin adı seçilir 94-də bu məsələdə? Üzr istəyirəm sizdən. Axı, qanunla nisəncə işləyib o yazmasında öz biografiyanda. Görün bu adamın 82 yaşlı bu yaltaq, nə qədər yaltaq adamdırsa. Bu rəsmi bibliografiyasında Heydər Əliyev tərəfindən təyin olunub, yazın ora. Görün bizi kimlər idarə edir, vəkillər. Görün mənim vəkillik hüququndan hansı bir namus alçaqdan məhrum edib ki, özü kişiliyi yox, ləyəqəti yox, murdar adam özünü qorumağı bacarmır. Mənim vəkil olmağa imkan vermədilər Azərbaycanda. Mənim vəkil olmağa qoymadı. Niyə? Çünki məni görəndə özlərin namusu alçaq olduqlarını başa düşüb dərk edirlər ki, yox, bir belə kişi ola bilmərik, əlbət ola bilməzsiniz. Siz kişi deyilsiniz, siz. Ramiz Bey deyib, sən də sənin nəslində də kişi olsaydı, sən özü belə parmazdın, sənin nəslin sənə tüpürək düzvəkəy alçaq qoca, kişiliyin olsun, tuturla kişi tutur. Bak, Qurban Məhmədə tuturanda onun ailəsi uşaq yox idi, hə? Mən insan deyildim. Bəs bu qədər siyasi məhbus var, həbs elətdiribsiniz. Tovi Yaqublu, nə bilim, o qazi qardaşımızın nə günahı var Asif Yusiflinin? Rəhim Qazinin 78 yaşında həbsindən sən gedir adam olsaydın, kişi olsaydın, dərhal deyə duradın, yox, Elmir Akademiyası qalxın ayağa, ölkədən gedir. Mən millətlər arası münasibətdə problem haqqını yazmışdım. Ölkəni məhv edir bu iləməliyə, bu debildir bu. Niyə deyə bilmirsən? Sən kişiliyin yoxdur, ləyəqətin yoxdur. Sən insanlığın yoxdur, murdarsan sən. Həsən vətənlər, mən bu çobud ifadəni ona işlədirəm ki, sən millət olaraq başa düşəsən ki, neçə illərdir səni kimləri idarə edib, necə idarə ediblər? Bu nə məsələ daxil belə? Niyə bu belə olmalıdır? Adamların, deyirəm, özlərini qorumağa ləyəqətləri yoxdur. Adamlar nakişidirlər, qorxaqdır, tünküdürlər, yaltaqlarına yalvarırlar. Və neynir? Əli kərimini qoruyur oradan. Ultimatum verir. İləməyə və ki, düşmən axtarmaq lazım deyil. Bu, yaxşı nəhtəyə çıxarmaz. Amma İlham Əliyev gözəl başa düşür ki, o bilməlidir. Əgər Ramiz Mehdiyevlərin, Ələsənovların Azərbaycan müxalifətindəki olan uzantıları tam ifşa olunmasa, zərərsizləşdirilməsələr, onlar mütləq ziyan vuracaqlar. Və buradan da mən bütün o sıravi adamlara müraciət edirəm. Cəhbəçilərə, müsavatçılara, ADP-cilərə, sıravilən hamısına. Akilər, ağlınızı baş üstə yığın. Mafiya oyununda iştirak eləməyin. Əli Kərimi bizim də düşüb isfəcət edindi. İndi bəlkə də ona qandıran ona cəbala. Siyasəti müstəqil olmalıdır. Öz sözü olmalıdır, öz mövqeyi olmalıdır. Onun bunun sözü ilə, onun bunun oyununda iştirak eləndə axırıma biləmsi olur. Bugünlər Azərbaycan müxalifətində partiya sədri olanların görüşü 99%-i müstəqil söz deyə bilmir. Deyilə hara qədərsə deyib durur, hara qədərsə durur. Mən sabahsa göstərəcəyəm yerində. Mən nə demişəm 2017-ci ildə, 2018-ci ildə? Bu da nə deyiblər? Və axırı budur. Mən bugün bütün gənc siyasətçilərə, blogerlərə, televiziya işlərə, hamıya, Azərbaycanda hamıya bir məsləhətim var. Heç bir vaxt mafiya oyunlarına girməyin. Qətiyyən. Uzaq durun. Mafiya mübarizələrinə girməyin. Görsət ki, müharibə başlayıb bunların arasında. Səkin, oturun evuzda çıxmayın eşiyə. O bir gün cəhnimi qırsınlar. Bunların bu fəaliyyətlərin, döyüşlərin, müharibələrinin mənim xalqıma heç bir aidiyyatı yoxdur.
Onlar bu günləri indi bir-biriylə, vaxtilə biri İhsan istifadə edib, biri Pənah istifadə edib, biri İlqar istifadə edib, indi biri Əlini istifadə edib, indi əngəl çıxıbdır. İndi müxalifət təsərrüfatını qayaya salmaq istəyirlər. Bu yandan Adolf Friedman apardığı işlə nəticəsində xalqın oyanışı və real müxalif fikirli insanların ortağa çıxması. Bu tərəfdən də, bugünə də istifadə olunan müxalifətlərin yerləşdirilməsi prosesi gedir. Bunlar bir bilə neynəsinlər? Əzizən vətənlər, dəyərli dostlar, mən sizin bugün başınızı ağrıtdım. Lakin Ramiz Mehdiyev haqqında demək istədiklərimin hamısını deyib utura bilmədim. Ardını sabah deyəcəyəm. Lakin bugünkü söhbətimizi bir məlumatla, bir mesajla nişanlaşdırmaq istəyirəm. Azərbaycan Xalq Hərəkatı partiyaları birləşdirmək üçün deyil. Azərbaycan Xalq Hərəkatı partiya sədrlərini, partiya üzvlərini birləşdirmək üçün deyil və bizim belə bir niyyətimiz də yoxdur. Azərbaycan Xalq Hərəkatının yeganə məqsədi və niyyəti Azərbaycan xalqını, yəni heydərizmin zülmündə inildiyən, əzab çəkən, vətənini tərk eləyən milyonlarla sizlərin birləşdirilməsidir. Sizlərin bir araya gəlməniz üçün Azərbaycan xalqının birləşib əl-ələ verib öz dövlətinə, hakimiyyətinə və torpaqlarına, suverenliyinə, müstəqilliyinə sahib çıxması üçün yaradılan bir hərəkatdır. Ona görə də hansısa partiya sədrinin, hansısa partiyanın mövqeyinə uyub, baxıb siz mövqə bildirməyin. Yoxsa son 27 ildə olduğu kimi bundan sonra da bu qaydada aldadla, istismar oğlu-oğluna, hələ salına, belə dənə davam edəcəksiniz, belə yaşayacaqsınız. Gəlin bir yerdə Məmməd İsmailə bir də baxaq və xoş notlardan ayrılaq sizdən. Bu xalq çəpit çalmaq öyrənir hələ. Gələcək oxucu, düşün bu vaxtı, qışlada qışlamaz qoşun bu vaxtı, qapını qar basıb, qışın bu vaxtı, işin bu vaxtı bu xalq səbit çalmaq öyrənir hələ. Ayağa qalxmağı çoxdan unudub, tətiyi çaxmağı çoxdan unudub, sabaha baxmağı çoxdan unudub, bu xalq səbit çalmaq öyrənir hələ. Başının üstündə haqq duası var, toyda sevinməyi, yasda yası var, bəlkə millət olmaq əlifbası yox, bu xalq səbit çalmaq öyrənir hələ. Düşüb arxasına bir ağzı keçmiş, növbəti soğuşmuş, sırası keçmiş, küməsi dağılmış, sırağı keçmiş bu xalq çəpit çalmaq öyrənir hələ. Əvvəlin işini sona qoyan xalq, qəzəb qılıncını qına qoyan xalq, qanaxan əlinə xına qoyan xalq, bu xalq çəpit çalmaq öyrənir hələ. Bu millət. Hərraz bazarında udur-uduzur, haçandan canına hopub bu qüsur. Elinin üstündə ölüm qorxusu, evinin üstündə əsir bu millət. Hərdən bir sazını çalıb yaşadır, məğlub tarixini qalib yaşadır, ona nə ad versən alıb yaşadır, şair bu millətdir, nasir bu millət. Bu günə gəlməzdi, taliyə gətirir. Qəlbindən keçəni dilə gətirir, özü öz başına bəla gətirir, sonra da özündən küsür bu millət. Qını qılınsızdır, üzüyü qaşsız. 100 ildir bostanı keçinmir daşsız, aşçısı aşsızdır, başçısı başsız. İtirib özünü gəzir bu millət. Qumara qoyulub torpağı, daşı, sabaha ümidi gözünün yaşı. Şeytan ilgəyinə ilişib başı, özü öz əlində əsir bu millət. Hələ arzuları toz içindədir, hələ demədiyi söz içindədir, bilmir çıxış yolu öz içindədir, özgə ümidinə yesir bu millət. Bilmir çıxış yolu öz içindədir, özgə ümidinə yesir bu millət. Hələ arzuları toz içindədir, hələ demədiyi söz içindədir, bilmir çıxış yolu öz içindədir. Özcə ümidinə yesir bu millət. Əməli əməlim adı adımdır. Çətində baratı bircə atımdır. Beləcə vir yeyim gözdə yatımdır. Beləcə hazıra nazır bu millət.
Gecəsi hansıdır bu günü günsə? Gecəsi hansıdır bu günü günsə? Dinlisi dinsizdir, ümidi dinsə. Üstünə ələnən budaş səninsə ilahi. Bəs necə dözür bu millət? Gecəsi hansıdır bu günü günsə? Dinlisi dinsizdir, ümidi dinsə. Üstünə ələnən budaş səninsə ilahi. Bəs necə dözür bu millət? Dildə gah bəlidir, gah baş üstədir. Könüldə haqdan da daş baş istədi. Hələ bir daş altda, bir daş üstədi. Üz-üzə dayanıb, üz-üzə dayanıb bu siz, bu millət. Yaşa Məhəmməd İsmail, yaşa, yaşa. Dostlar, inşallah sabah mən bəhtin çoxu zəhlə gəlir. Mən istəmədim mövzunu belə qataq, sabah bu məsələni sizə müzakirə edəcəyik. Kimin nə məlumatı var desin, Ramiz Mehdiyev məsələsi Azərbaycan dövləti üçün təhlükədir. Maskarın buradakı adamıdır. İndi artıq Qarabağ uğrunda çox fəal bir faza başlayıbdır, mərhələ başlayıbdır. Bu mərhələdə Ramiz Mehdiyev, onun komandası, onun adamları, hakimiyyət olan adamları, eləcə də bu xalifətdəki uzantıları mütləq zərərsizləşdirilməlidirlər. Ən azı prosesdən kənar saxlanmalıdırlar və nəzarətdə olmalıdırlar. Təbii ki, Ramiz Mehdiyev özü həbs olunmalıdır. Onun uğurladığı milyardlar hamısı müsadə olunmalıdır. Dövlətin büdcəsinə, çünki əgər o vaxtında onun əlindəki sərvət, onun adamların əlindəki sərvət alınmasa, açıq deyirəm mən buradan, o pul mütləq günlərin bir günü hakimiyyət uğrunda mübarizədə istifadə olunacaqdır. Və onu da deyin biləsiniz ki, son vaxtlar, son 2 ildə Azərbaycan hakimiyyəti bu söyüş siyasəti ki var, Avropadan söydürürlər, bunun hamısının başında durubdu Ramiz Mehdiyev mafiyasının adamları. Deyəsin də özləri əla bilirlər. Söylənlər də, söydürənlər də. Gecəniz xeyrə qalsın. Sabah görüşmə ümidi ilə. Sağ olun, sağlıqla qalın.